Zenci satın dinler, sen gözlerini aç, dişini temizler. Kehveni değiş, vurtu eline al sen. Tezden uyan seher, tezden uyan seher, bizimle uyan. Tezden uyan. Tezden Oyan'ın dostları, evimiz mağazası, 1923 Daşma Xidməti, Prof Klinik, Ortoped Vertebroloq, Doktor Yusuf Zeynalı, Fitz Diyetik Şiniyatları, Esirla Diyetik Çayları və Omega Taksi Sifarişi Xidmətidir. Tezden Oyan. Something new. Broken bridge of fame, I've been frozen in, trying to find a better of you. This ain't him, this ain't cool, this ain't what I signed up to. This ain't right, it's no God, no good. Ooh, if everything is changing, I've been here for too long. Going through the same things, I've been hurting all along. Got to move on, set same hand, I hope I'm something new. I can't work it out what it's all about. I donate my life to you. This ain't real, this ain't cool, this ain't what I signed up to. This ain't right, it's no God, no God. Everything is changing, I've been here for too long. Going through the same things, I've been hurting all along. Salam, sabahınız xeyirli olsun deyirli tamaşaçılarımız. Günümüzə çox qəşəng pozitiv başladıq və inanırım ki, bugünkü gününüz olduqca gözəl olacaq. Nərmin, xoş gəlmişsiniz. Mikrofona zəhmət olmasa. Necəsiz? Səhər-səhər. Və mən bu balaca bir bədəndən belə gözəl böyük bir səs çıxacağını düşünmürdüm, amma Instagramdan da izləyirəm Nərminin. Çox gözəl ifaları var, xüsusən də Nərmin caz ifaçısı da onu da tamaşaçılarımızın diqqətini çatdırmaq istəyir. Bugün inşallah caz səslənəcək Nərmin, düzdürmü? İnşallah, cazı çox sevirsiniz. Elə səsinizi mən iki dəfə dinlədiyim zaman Dina Washington'a bənzətmişdim. Mən də çox sevdiyim caz ustad sənətkarlardan biridir. Çox böyük fanatıyam. Nə gözəl. Təşəkkürlər. Danışacaq irəliyən dəqiqələrdə minnətdar dəvətimizi qəbul elədiniz, gəldiniz. Və dəyərli tamaşaçılarımız, mən evimizdən danışmaq istəyirəm. Evimizi çox sevirik, çox bəyənirik və bugün Nərmin də bizim evimizin qonağıdır. Evimizdə hal-hazırda endirim dərdi var, bəli. Ayın 29-31 tarixlərində qeyd eləmişdik ki, 20% endirim var və yeni ekzotik mebellər var ki, siz də bu mebellərlə yaxından tanış ola bilərsiniz və endirimlərinin hər birindən də yararlana bilərsiniz. Salam, bugün mən yenidən evimiz mağazasındayım və bu dəfə məişə texnikanı seçməyə gəlmişim. Deyirlər ki, yeni brendlər gəlib və gəlin bütün çeşidlə yaxından tanış olaq. Yirmi
29'u, 30'u ve 31 Oktyabr'da evimizde bütün mallara 20% indirim olacak. Mən yeni kredit rəsmiləşdirmək istəyərdim. Zəhmət olmasa şərtləri mənə bir də təkrarlaya bilərsiniz? Şərtlərimiz bundan ibarətdir. Tək şəxsiyyət vəsiqəsi ilə zaminsiz, ilkin ödənişsiz, iş yerindən arayışsız, komissiyasız müraciət edə bilərsiniz və artıq 30 aya yox, 36 aya dək kreditə müraciət edib götürə bilərsiniz. Qeydiyyat fərqi yoxdur. Rayon və yaxud da ki, Bakı. Əla, onda gəl müqaviləni bağlayaq. Tam zəhmət olmasa müqaviləni imzalayın. Qoyun xanım, yaxınlaşıb kasadan məhsullarınızı götürə bilərsiniz. Xeyirli olsun. Evimiz. Tezən oyan. Bəli, proqramımızın baş sponsoru və bizim dəyərli tərəfdaşımız olan evimizə dəyəri minnətdarlığımızı bildiririk. Və hal-hazırda mən əl işlərindəyəm və bugün bizim əl işlərində qonağımız sahibdir. Sahib, xoş gəlmişsiniz. Çox sağ ol, xoş gəlmişsiniz. Rəssamlıq Akademiyasında oxuyursunuz, səhv edəmirəmsə? Bəli, bəli, Rəssamlıq Akademiyasında oxuyuram. Neçənci kurs? Hal-hazırda 3-cü kursda oxuyuram. Aha, çox gözəl. Bu günləri qəşəng birisini şəkil çəkəcəksiniz. Nə ilə bağlı bu? Halloween-la bağlı, nə ilə bağlı? Yox, Halloween deyil. Mikrofona yaxın. Balıqlardır. Balıqları çəkəcəksiniz. Daha çox rəngli boyalardan istifadə edəcəksiniz, düzdür, belə başa düşürsünüz, yağlı boyalardan istifadə edəcəksiniz. Və bugün bu kətan üzərində çəkəcəyiniz rəsmi biz inşallah Instagramdan hədiyə verəcəyik. Düzdürmü? Ona görə hörmətli tamaşaçılarımız, Instagramda tezdən oyan səhifəsinə daxil olursunuz. Bəli, bizim rəsmi səhifəmizdir. Səhifəmizə daxil olursunuz, öz dostlarınızı işarə edirsiniz səhifəmizdə və inşallah ən aktiv olan istifadəçiyə bugün çəkiləcək, bax, bu kətan üzərində çəkiləcək rəsmi hədiyə verəcəyik. Bu qədər. Təşəkkürümüzü bildiririk. İnşallah bir neçə dəqiqədən sonra yaxınlaşacaq sizə. Amma mən istəyirəm ki, Profklinikdən də danışım. Nəyə görə? Profklinik bizim proqramımızın tərəfdaşıdır, dostudur. Profklinikanı çox sevirik və çox məmnunluq. Səbəblərdən biri orasındadır ki, bütün xanımlarımız hər zaman hansı yaşda olmaqlarından asılı olmayaraq gözəl olmaq istəyirlər. Bəli, gözəl olmağın yeganə ünvanlarından biri də təbii ki, profklinikdir. Və bundan yanaşı olaraq bizim dəyərli stomatoloqumuz, implantoloq, üç çənə cərrahı, tibb elmləri, doktor Hüseyin Hüseynzadə də orada çalışır və gözəl dişlərə sahib olmaq istəyirsinizsə elə ünvanlanacağınız gözəl məkan profklinikdir. Keçdə alaq şarkımıza. Tezən oyan. Gözəlliyimi soruşursunuz və gözəlliyimiz sirrini sizə açım Profklinikada. Profklinikada həm stomatoloji və kosmetoloji prosedurlar var ki, burada ixtisaslaşmış peşəkar həkimlərə mən özümü havalə edirəm. Və Profklinikanın özəlliyi də odur ki, ən son tibbi avadanlıqlar var və bundan da əlavə FDA tərəfindən təsdiqlənmişdir. Hər zaman tüklərdən azad olmaq istəyirik və xüsusən də sarı telli xanımlar hər zaman tüklərdən azad ola bilmir. Epilyasiya axtarırsınız, onda nə edəcəksiniz? LightShear Desire aparatından istifadə edəcəksiniz, çünki bu LightShear aparatı tam fərqlidir və bunu sizə göstərəcəm. LightShear Desire unikal vakum texnologiyasına malikdir. Sürət, prosedur digər cihazlardan fərqli olaraq böyük başlıq sayəsində 3-4 dəfə tez aparılır. Tam ağrısız gücləndirilmiş vakum sisteminin sayəsində daha çox masaj prosedurunu xatırladır. Ağrı kəsici vasitələrə heç bir gərək olmur. Həmçinin Profklinikin peşəkar stomatoloqları sizə bəyaz gülüş bəxş edir. Stomatoloji xidmətləri implantasiya, dişlərin protezləşdirilməsi, diş qapaqlarının qoyulması, vinillər, keramik taxmalar və estetik stomatologiya daxildir. Bu prosedurları etdikdən sonra hiss etdim ki, dərimdə bir 5 yaş cavanlaşma oldu. Siz də dərinizə qulluq edin, dəriniz təravətli olsun deyənə Profklinikaya gəlin. Profklinik gözəlliyin tək ünvanı. Tezən oyan. Tezdən oynanlar, sabahınız xeyir olsun. Azər orada musiqi ilə əl işində olandı. Mən isə burada qonaqlarımızla danışırdım. Əziz izləyicilərimiz, gəlin sizə qonaqlarımızı təqdim edəyim. Müasir Valideyn Məktəbinin təlimçisi, pediatrı. Türkiyədə ixtisas artırma kursu keçmiş doktor Aytan Ziyadov. Mənim çox dəyərli dostum. Valiologiya və İnteqrativ Təbabət Mərkəzinin rəhbəri, onkopsixoloq cərrah İbrahim Əsədə bugün bizimlə bərabərdir və İnanıram ki, bu iki həkim, çox gözəl həkimlərimiz bizimlə bərabər olduğu müddət ərzində çox maraqlı diskusiyamız, söhbətimiz gedəcək. Bəli, xoş gəlmişsiniz. Sabahınız xeyirli olsun. Sabahınız xeyirli olsun. Bugün bir çox məsələlərə toplaşıq. İlk olaraq bəzi məsələlər var ki, məsələn, körpələrdən olaraq başlayıq. Təbii ki, körpələr bizim
geleceğimizdi. Körpelerde ilk körpelerde ümidi ilk günü ilk gününden hangi giyinik kaydalara riayet olunmalı? Çünkü bazı valideynler fikirleşir ki müəyyən giyinik faydalı nelerse var ki ben bunlara o derecede fikir vermeyebilirim. O uşaq da düzələcək, böyüdüyüşü vesaire baxır. Ama dikkat olması bir çox məqamlar var. Evet. Düzdürmü? Bu haqda danışalım mümkün Saytan xanım. İlk öncə hər kəsi salamlayıram. Valideynlərimizi və övladlarımızı salamlayıram. İnşallah ki, bütün uşaqlar sağlam böyüsün, güvənlə böyüsün. Əlbəttə ki, körpə doğulduğu gündən anaları bir çox suallar narahat eləyir. Ən çox da gigiyenik qaydalara diqqət olunmalıdır. Bir çox analar bu hallarda çox çətinlik çəkirlər. Təbii ki, ilk dövr başlayır ana südü dövründən, hansı ki, ilk döşə qoyulma dövründən. Biz həmişə pediatrlar tərəfdarıyıq ki, uşaqlar ana südü ilə böyüsün. Çünki ana südü ilə böyüyən uşaq təbii ki, sağlam böyüyəcəkdir. Və qidalanmasında daha sağlam olacaqdır. Bunun üçün də gigiyenik qaydalar da diqqət olunmalıdır. Belə ki, ana öz gigiyenasına diqqət eləməlidir. Həmçinin də uşağının, körpəsinin gigiyenasına diqqət eləməlidir. Adətən analarımız və çox vaxt nənələrimiz müdaxilə eləyir. 10 günə kimi uşağı çimizdirmirlər. Bu da biz pediatrların xoşuna gəlmir. Çünki uşaq dəri tənəffüsü, ən çox uşaqlar dəri ilə tənəffüs eləyirlər. Dərisi təmiz olmayan uşaq rahat olmayacaqdır. Və bu dövrdən başlayaraq həmin büküş nahiyələrə xüsusi diqqət olunmalı, təmizlənməli, qulaq arxası, müəyyən bir küş nahiyələri var ki, ən çox da qız uşaqlarında bu göz ardı edilmək olmaz. Fəsadlar verir. Bəli, əlbəttə ki, biş məcələr. Bir də ki, ən çox bizim mentalitet daha çox uşağı bələməyə meyillidir və uşağı çox isti baxırlar. Bu isti baxılma nəticəsində də uşaqlarda biş məcələr daha çox sıx rast gəlinir. Buna görə biz deyirik ki, uşaqlar təmiz baxılsın və hamamı tez-tez edilsin. Körpənin hamamı tez-tez edilsin. Ən azı. Hələ siz hətta 10 gün deyirsiniz. Məsələn, normalda neçə vaxt bir neçə gündən bir olmalıdır? Gün aşırı. Ən azı bəli, gün aşırı. Bir gündən bir. Amma Avropa cəmiyyətində yəni hər gün uşaq yundurulur, təmizlənir. Bizdə valideynlər qorxurlar ki, uşaqları xəstələnərlər, bəliyirlər, isti geyinirlər. Bəli. 10 günə kimi uşaq. Əslində onun özü ziyandır. Yaxşıdır. Mən tanıdığım ailələr var, qrupum aylarla uşaq. Hətta onlardan. Onlar artıq bəli. Bəli, hətta biz gündəlik rastlaşırıq bu halda. Aha. Uşaqlarda müxtəlif pişməcələri görsənir, diskomfortları görsənir. Bir də çimizdirilməyən uşaq, təmizlənməyən uşaq narahat olacaqdır. Aydın məsələdir. Bəli. Mən İbrahim doktora sual vermək istəyərdim ki, İbrahim doktor, stres və xoşbaxt olmayan həyat tərzi onkoloji xəstəliklərə səbəb ola bilərmi? Əlbəttə ola bilər. Aha. Ümumiyyətlə, insanın psixoloji durumu, onun düşüncələri onun ümumi vəziyyətinə təsir edir. Bu nə ilə əlaqəlidir? Çox sadə bir izah verim. Aha. Bizim iki cür əzəllərimiz var. Bir skelet əzəllərimiz var, hansı ki bizim iradəmizə tabedir. Bir də bizim sayı əzəllərimiz var ki, hansı ki daxili orqanları əhatə edir. Biz iradəmizlə hansısa hərəkət eləyə bilərik, bədənimizi idarə eləyə bilərik. Lakin biz öz iradəmizlə, deyək ki, bağırsaqlarımızın, böyrəklərimizin, mədənin, vəzlərin işini tənzimləyə bilmirik. Onlar nə ilə tənzimlənir? Onlar bizim şuur altımızla tənzimlənir. Belə desək ki, qabıq var, beyin qabığı, o bizim iradəmizə aiddirsə, beyin qabığı altı olan strukturlar hamısı bizim daxili orqanlarımızı tənzimlənir. Tənəffüsümüzü, ürəyimizi, bağırsağın hərəkətini və s. Və onlara təsir eləyən orada strukturlar var. Retikulyar formasiya var, hipotalamus var və s. Bunlarla indi yormayacağım sizi. Məsələ ondadır ki, bizim emosiyalarımız, güclü emosiyalarımız limbik sistem vasitəsilə həmən o orqanlara təsir eləyir. Deyək ki, biz kimisə görəndə, deyək ki, bir pələk görəndə, stresdir. Qorxu. Düzdür mü? Bəli. Eyni zamanda bəylər üçün xanımlar, xanımlar üçün bəyləri görəndə o da stresdir. Görsən sevgilivi, o da stresdir. Və dahi bir görəndə həmişə həyəcan. Hə, bəli. Və o həyəcan eyni mexanizmdən gedir. Qan siliyənin bir gözəl bir əsəri var, stres və distres. Və orada çox gözəl göstərilir ki, bizim orqanizmimizdə hansı amildən asılı olmayaraq, nədənindən asılı olmayaraq stres sistemi eyni ilə gedir. Hipofiz, ondan sonra qalxana bənzər vəz, ondan sonra mədə altı vəzi və böyrək üstü və s. Onlar avtomatik olaraq stres şəklində gedir, adrenalin, noradrenalin və s. hormonlar çıxır. Və bunlar vasitəsilə biz tənzimlənirik. Ümumiyyətlə, insanın orqanizmin tənzimlənməsi iki sistemlə gedir. Bir sinir sistemindəndir, bir humoral sistemindəndir. Və onlar da mütəmadi olaraq orqanizmimizi tənzimləyirlər və ona görə də siz nə düşüncəyinizdən asılı olaraq sinir sistemi vasitəsilə ötürülür hormonal sistemə və hormonal sistemi vasitəsilə həm
daxili orqanlara, say əzələlərinə, həm də simpatik və parasimpatik vegetativ sistem vasitəsilə də orqanlarımız tənzimlənir. Deyək ki, biz nəyəsə görürük, ürəyimiz tez-tez döyünür. Niyədir, nədəndir bu? Bu, təkamülün nəticəsində bizdə yaranmış mexanizmlərdir. Deyək ki, hansısa bir təhlükə olanda, anında biz görən kimi təhlükədir, orqanlar hazır olmalıdır ki, indi qaçmağa ya döyüşməyə hazır olmalıyıq. Bəli. İki dənə reaksiya var. Ya vur, ya qaç. Görürsən ki, bacarmırsan, eyni zamanda, bacarmırsan da belə reflekslər var, düzdür. Məsələn, uşaqlar götürək yemək istəyirlər, artıq öz hərəkətləri ilə bunu bir üzə verirlər, bir qışqırmaqlarından, bəzən ağlamaqlarından. Həqiqətən də hər bir şey həyatımızda, yəni öz orqanizmimizdə göstərdiyimiz münasibət birbaşa olaraq reaksiyadır. Bu haqda danışacaq, Aytən xanımla çox maraqlı bir söhbətimiz də olacaq, amma istəyirəm ki, İbrahim doktoru daha yaxından tanıyaq və şarkımıza keçdə olaq. Tezən oyan. İbrahim Əsədli, cərrah, onkopsixoloq, valiologiya və inteqrativ təbabət mərkəzinin rəhbəri, Nəriman Nərimanov adına Azərbaycan Tibb Universitetinin müalicə profilaktika fakültəsini fərqlənmə diplomu ilə bitirib. Milli Onkologiya Mərkəzində həkim interna kimi torakal cərrahiyyə, urologiya, abdominal cərrahiyyə və hematologiya şöbələrində çalışıb. Bakı şəhəri onkoloji dispanserində Respublika Toksikoloji Mərkəzində fəaliyyətini davam etdirib. Moskva şəhərində analitik psixologiya və psixoanaliz institutunda analitik psixoloq ixtisasına yiyələnib. Elmi tədqiqat Ağciyər Xəstəlikləri institutunda ftizio cərrah kimi elmi işçi vəzifəsində çalışıb. Tezən oyan. Oturaq həyat tərzi, fiziki yük, xəstəliklər, hətta körpəlikdən düzgün olmayan oturuş və yeriş tərzi onurğa sütununun əyilməsinə, yəni skalyoz xəstəliyinin yaranmasına səbəb olur. İşinin peşəkarı olan doktor Yusif Zeynalov Azərbaycan Respublikasının Dövlət Təhlükəsizliyi Xidməti hərbi tibb klinikasında sizi skalyozdan xilas edir. Müalicəsi iki istiqamətdə aparılır, konservativ müalicə və cərrahi müalicə. Konservativ müalicə, fizioterapevtik müalicə, korset müalicəsi, müxtəlif müalicə və bədən tərbiyələri və s. aid edilir. Cərrahi müalicə isə onurğada cərrahi olaraq onurğa sütununun korreksiyasından ibarət. Hal-hazırda klinikada doktor Yusif Zeynalov müasir implant və navigasiya sistemlərinin tətbiqi ilə ən ağır onurğa sütunu əməliyyatlarını uğurla həyata keçirir. Cərrahi əməliyyatlar sonrası onurğa tək kosmetik görünüşə deyil, eyni zamanda funksional bərpa olunur. Əməliyyatlar sonrası hərəkət məhdudiyyəti olmur. İstənilən idman növü ilə məşğul ola bilərsiniz. Growing rod sisteminin, yəni böyüməyə imkan verən rodların tətbiqi əməliyyatdan sonra uşaqların böyüməsində heç bir problem törətmir. Tezən oyan. Bəli, tezdən oyananlar, sabahınız bir daha xeyirli olsun. Bir daha tamaşaçılarımızın diqqətini çatdırmaq istəyirəm ki, qonaqlarımız Müasir Valideyn Məktəbinin təlimçi pediatri, Türkiyədə ixtisas artırma kursunu keçmiş doktor Aytən Ziyadova və Valiologiya və İnteqrativ Təbabət Mərkəzinin rəhbəri onkopsixoloq cərrah İbrahim Əsədlidir. Çox maraqlı diskussiyamız gedir, hətta reklam fasiləsində də söhbətimizi davam edirik. Aytən xanım, ümumiyyətlə gigiyenik qaydalara riayət etməmək hansı xəstəliklərə səbəb ola bilər? Körpələrdə adətən biz istəyirik ki, gigiyenik qaydalara riayət olunsun, çünki körpə dərisi ilə nəfəs alır və dəridən bir çox mikrob uşağa keçə bilər. Bu da bişməcələrə səbəb ola bilər və yaxud da digər qızartılar, səpkilər, qızartılar, dermatitlər kimi hallar rast gəlinə bilər. Ona görə biz analara məsləhət bilirik ki, uşağın hər gün səhər və axşam bütün bədənini əynin paltarını soyundurub, bütün bədənini nəzarət eləsin, bəyən küşlər göz ardı edilməsin. Məsələn, qulaq arxası adətən, sonra qoltuq altı, sonra bu çanaq büküşləri həmin nahiyələrdə anaların gözünə yayınır. Bu da uşaqlarda həmin nahiyələrdə daha çox pişməcələr görsənir. Bələmək məsələsinə toxundunuz. İstəyirəm ki, burada bir balaca haşiyə çıxaq. Bizim nəyələrimizdən hər zaman eşitdiyimiz var ki, uşağı yaxşı bəliyin, bədəni düz qalsın, qaməti düz olsun, ayaqları düz olmasın, bəli. Bu həqiqətən də realdır mı, yoxsa bu sadəcə bir mifdir? Əlbəttə ki, bu bir mifdir. Yəni, uşaq bələməklə ayağı düz olmayacaq. Ümumiyyətlə, dünyada belə bir bu cürədir ki, uşaqlar doğulduğu 13-cü günündən vitamin D profilaktikası başlanır. Məhz sümüklərin düzgün inkişafı üçün bu önəmlidir. Vitamin D profilaktikası Azərbaycan dövləti üçün 400 bioloji vahiddir. Ölkədən ölkəyə bu dəyişir, həmin bioloji vahid
bu profilaktik dozadır. Bunu məhz sümük əzələ sisteminin inkişafı üçün, sağlam inkişafı üçün bu önəmlidir. Bunu göz ardı eləməsinlər. Amma bələməklə heç vaxt ayaq düz olmaz və yaxud da ki, əksinə, bələmək uşaqlarda bu çana displaziyalarının inkişafına səbəb ola bilər. Əsas çox bədəndə biz... vitaminlə çatmalıdır məncə də siz bu D vitamini, bəli, D vitamini. Bəli, bir də uşaqlarda hava havaya oksigenlə təmas olmalıdır. Bəzən bəzi valideynlər görürsən ki, uşağı ümumiyyətlə həyən ki, həyətə düşürməyə. Bal eyvana belə çıxarmır yəni uşaq. Bəli, bəli, bəzi valideynlər bizə soruşurlar ki, olarmı ki, eyvana çıxardaq? Xeyr, eyvanla həyət eyni deyil. Mütləq uşaq hava vannası qəbul etməlidir. Necə ana südü kimi eyni havada önəmlidir. Aytən xanım, çox gözəl danışırsınız. Hal-hazırda sizin Instagram səhifənizdə artıq qeyd olunur. Doktor aşağıdan xətt nöqtə ziyadı, doktor nöqtə ziyadı var. Yəni ki, pasientlərə müəyyən bir kampaniyalarınız, endirimləriniz olar. Bəli. Xüsusən də tezdən oyan tamaşaçıları üçün. Bəli. Referens poliklinikası olaraq biz hər bir ananı övladların sağlam böyüməsi üçün 50% endirim kampaniyası qoyuruq. Pediatrik müayinə üçün sizdən müraciət edən pasientlərə 50% endirimlə gəlib müayinəmizə keçə bilər. Valideynlərin nəzərindən qaçmasın. Məncə bu fürsəti qaçırmaq olmaz. Bu fürsətdən yararlanmalıdırlar. Həm də ki, bizim körpələrimiz sağlam böyüməlidir, sağlam olmalıdırlar. Bəli. Ona görə bu imkandan mütləq yararlanın elə həyatın sözünə qüvvət. Və söhbətimiz təbii ki, davam edəyək dəyərli həkimimiz, onkopsixoloq İbrahim Əsədi ilə. Bələmək məsələsinə toxunduq. Psixoloji təsir. Deyirlər, bəzən təbii ki, uşaqlar başa düşmür. Amma mən biraz başqa cür yanaşıram. Hər şey şüuraltı beyində qalır. Qalır. Və mən sizə... O artıq gərginləşir, o gələcəyinə müəyyən qədər təsir. Adi, məsələn, uşaqlar uşaq vaxtı 2 yaşında, 3 yaşında yadında qalıbsa, xoşuna gəlməyən bir məqam varsa, illər sonra belə o sanki şüuraltı beyindən çıxır, təfəşşurdan çıxır, gəl yadına çıxır ki, vaxtı gən belə bir şey olmuş. Şəxsən məndə olub belə bir şey. Ümumiyyətlə, sizə deyim, çox maraqlı bir məqam ki, bu şüurla şüur altının bəşəriyyətə töhfə verilmiş Sigmund Freud bunu tədqiq eləyəndə çox maraqlı bir nəticəyə gəldi. Ki bizim bir çox hərəkətlərimiz, reaksiyalarımız hamısı şüur altıdır. Və şüur altı olan nə olan şeydir? Belə bir təxmini bir söz deyim. Deyək ki, bir saniyədə bizə 1 milyon bayt informasiya daxil olursa, onun cəmi 16 baytı şüurumuza gedir, qalan hamısı gedir şüur altına. Yəni, biz təsəvvür eləmədiyimiz qədər efirdə olan bütün dalğalar, bütün təsirlər, iylər, bütün təmaslar, hamısı bizə daxil olan, lakin biz hamısının fərqinə varmırıq. Biz yalnız bu dəqiqə, bu anda fokusumuzda nədirsə ona varırıq. Amma onlar şuur altımıza hamısı təsir eləyir. Və doğulan gündən, hətta ana bətnindən də belə, ana bətnində olarkən insanlar səs eşidir, ananın emosional durumunu qəbul edir və çox bundan danışmam, bələməkdən istəyirəm keçəm, çünki bələməyin özünün də məsələsidir. Bələməkdə mənim məsələ də çox gözəldir. Mən görməsim ki, bir balaca 10 məsələyə toxunan daha sonra keçəcək bələməyə. Çünki birbaşa olaraq yaxşı, onu da deyim. İnsan kainatın bir parçasıdır və elə bir parçasıdır ki, özündə bütün kainatda olan təmasları əks etdirə bilir. İnsan vəçində cəmi kainat özünü təcəssüm etdirir və ona görə də insan kainatın yaradılışın ən ali varlığıdır. Bəli. Çünki onu həm insan kainatı dərk edə bilir, həm özünü dərk edə bilir. Ona görə də körpəlikdən, uşaqlıqdan insanlara, uşaqlara diqqət yetirmək çox vacibdir. Mənim şəxsi fikrim odur ki, uşaqlar bizim üçün qeybdən olan qonaqlardır və biz onlardan bir çox şeyləri öyrənməliyik. Nə gözəl. Çox gözəl vurğuladı. Bəli, çox gözəl vurğuladı. Bu mənim bir fikrimdir, indi ustadlardan gələn bir məsələlərdir. Lakin, bələmək məsələsində də nə demək istəyirəm? Mən də elə böyümüşəm, mən də o cavanlardan deyiləm. Bizi də belə bələyirdilər. Üstəlik, bizdə orada kulyonkalar var idi, plyonkalar var idi filan. Amma mən necə hiss eləyirəm? İnsanı ki, belə bələsinlər, deyək ki, böyük insanı, özünü necə hiss eləyər insan? Diskomfort. Çox diskomfort. Diskomfort. Düzdürmü? Amma balaca uşaq, balaca... Bəli. Mən özümü hiss elədim ki, məni bələsələr, mən çox narahat özümü hiss eləyərəm. Mən sərbəstlik sevən insanam, mən azadlıq sevən insanam və bir çoxlar da yəqin elə olmalıdır. Və insanın kölə və qul təfəkkürünə məhz o bələkdən başlayır deyə, mən onu tərəfdarıyam ki, uşaqlar açıq, sərbəst. Əlləri. No, maksimum olaraq əyaqları bir şey olsun ki, çox belə yırğalanmasınlar yerlərində. Amma uşaqları sərbəst buraxanda əllərinə, əlcəklər geyindirəndə ki, bir-birini parçalamasınlar, dırnaqları onlar iti olur, hərciz basınlar. Hə, əyaqlarında da bir balaca o ritüzlər filanlar.
Və uşaq sərbəst hərəkət eləyəndə o azad böyüyür. Bəli. O psixoloji olaraq özünü komfortlu hiss eləyir. Aytən xanımın da əlavəsi var. Bəli, buyurun Aytən xanım. Mən ilk öncə onu bildirmək istəyirəm ki, hətta biz pediatrlar əlcək belə geyindirilməsini istəmirik. Nə üçün? Uşaq barmaqlarını hərəkət elətdirdikcə beyin qabığı onlarda formalaşır. Və dırnaqların sıx olması, bəli. Sıx olması. Hətta onu belə istəmirik. Olmasa belə olar. Uşaqların üzərində cızılar. Dırnaqlar tutulmalıdır. Dırnaqların tutulması önəmlidir ilk gündən. Məhz 40 çıxana qədər dırnaq tutmaq olmaz. Bax söhbətlərdir yəni. Miflərdən biridir, bəli. Çizdirmək olmaz, bələnməlidir. Və bələnməyin diskomfortlarından birini danışacağım. Buyurun. Uşaqlarda köp yaranır. Bilirik ki, 15-ci günündən artıq uşağın bağırsaq florası dəyişir. Qidalanma ilə bağlı artıq infantil koliklər yaranır. Bu da valideynlərin ən böyük dərdidir. Gecə yuxusuzluqları, işə gedən valideynlər, yuxusuz gecələr. Bu dünyada necədir? Bunun qaydası necədir? 3 həftəsindən başlayar, 3 ayına kimi davam eləyər. Gün ərzində 3 saat, ən az 3 saat davam eləyən, bir də axşam saatlarında olar. Bu, infantil kolikdir. Bəzən uşaqlara yanlış diaqnozlar qoyulur. Kələ daxili təzyiq və s. və s. Hansı ki, təsdiqini tapmayan diaqnozlar qoyulur. Amma halbuki bu sadəcə infantil koliklərdir. Uşaq düzgün ana südü ilə yedizdirilərsə və ana öz yediyi qidalara diqqət eləyərsə, bu zaman körpəsinə yardımcı olacaqdır. Amma 3 ayına kimi infantil kolik hər bir sağlam uşağın yaşadığı bir durumdur. Bundan qorxmaq yox, düzgün yanaşmaq lazımdır. Məsələn, burada nüanslar hansılardır? Bəzən analar deyirlər, körpəmə su verimmi? Ən çox su verirəm və yaxud da ki, şirin su verirlər. Bu da uşaqda köpün, hansı ki, infantil kolik. Biz köp deyirik, amma elmi dil adı infantil kolikdir. Koliklər... Çay da verənlər var. Çox bəli, çay da çox təəssüf. Çay nə yaradır? Çay qanın sorulmasına, dəmrin sorulmasına mani olur. Ümumiyyətlə, çay... Ümumiyyətlə olmaz. Normalda bir yaşa kimi hər kəsə zərərdir. Yəni açıq aydın desəm, müəyyən qədər oynaqlarda olan o müəyyən problemlər yaratmağa başlayır. Daha çox dəmrin solunmasına mane olur. Bir yaşa kimi ümumiyyətlə biz uşaqlara çay vermirik. Ümumiyyətlə su da verilməməlidir. 6 ayına kimi əlavə qida 6 ayından başlayıb keçilməlidir. 6 ayından sonra daha doğrusu 6 ay tamamladıqdan sonra əlavə qidaya keçilməlidir. 6 ayına kimi hər bir uşaq daha yaxşı olar ki, ana südü, sırf ana südü ilə böyüsün. Mənə bir məqam da maraqlıdır ki, valideynlər bəzən ana südü ilə yox, hər hansısa bir qidalarla qidalandırırlar. Bəli. O nə dərəcədə düzgündür? Yanlışdır. O da ilk yanlışlıqlar hardan başlayır? Hamilelik dövründən başlayır. Ana düzgün qidalanmır, stresli durumlar olur. Biz müasir valideyn məktəbi yaratmışıq. Nə üçün? Valideynləri maarifləndirmək üçün. Hansı ki, hamilelik dövründən bizə hamilələr də iştirak edir həmin məktəbdə. Hal-hazırda biz seminar fikirləşirik, seminar planlamışıq daha doğrusu, ayın 11-i tarixində yavaş-yavaş molları gəzə-gəzə valideynləri maarifləndirəcəyik belə bir məktəblə. Valideynləri maarifləndiririk. Biz bir çox məqsədimiz analara yardımcı olub uşaqlarını sağlam böyütməkdir. Ana südü məsələsində bir daha da toxunaq. Nəyə görə mənim diqqətimi çəkən amillərdən biri? Ölkənin baş pediatrı Nəsib Quliyev, mən radioda çalışdım bilərdi, qonağım olmuşdu. Söhbət elədi, dedi ki, məsələn, normalda 2 yaşa qədər ana övladına süd verə bilər. Bəli, mütləq verməlidir hətta deyəm. Amma indiki dövrdə çox reallıq burasındadır ki, mən həyatda mənə razılaşa bəkdə şahid olduğu qohumlarından, tanışlarından. 2 aydan sonra və ya da 1 aydan sonra, yarım aydan sonra ana deyir ki, südüm yoxdur, südü verə bilmirəm uşağa. Bu nəyə bağlıdır? İlk növbədə ananın psixoloji olaraq hazır olması lazımdır. Nə üçün mən bayaq hamiləliyi vurğuladım? Hamiləlik dövrünün bəzi analar var ki, figuram pozular, yox, mənim üçün mən işləyəcəm deyərək ana südünü öncədən deyir ki, mən süd verməyəcəm. Amma halbuki artıq o qədər tib inkişaf eləyib, səhiyyə inkişaf eləyib. Yəni, hər bir analar üçün komfort yaradılıb. Hətta ana südü 3 ay belə saxlamaq olur. Hətta. İbrahim doktor, ananın psixoloji durumu uşağa nə qədər, nə dərəcədə təsir edir? Çox təsir edir. Birbaşa olaraq. Mən bir sualımı da vermək istəyirdim Aytan xanıma. Bu köp olanda şüyüd suyunu vermək nə dərəcədə yaxşıdır? Məsləhət bilmirik şüyüd suyu. O infantil koliklərdə də olmaz. Bəli, xeyr. Ana özü, məsələn, ana özü köp verməyən qidalar qəbul edə bilər. Məsəl üçün, mən ən çox sevirəm təbii raziyana.
Hamımızın bildiyi radiyana ana özü həmin radiyana dəmləməsini içməklə həm südünü artıracaq, xüsusi südü artıran qidalar siyasındadır radiyana və bütün dünyada buna istifadə edirlər. Qardaş Türkiyə ölkəsində də çox istifadə olunur. Eyniylə mən də məsləhət bilirəm analara. Bunda Aytan xanım çox düz deyir ki, sizin sualınıza da cavab olaraq, anadan daha çox asılıdır. Görürsünüz, hətta mən fikirləşirdim ki, o şüyüd suyunu verməklə deyir ki, ana qidalansa yaxşıdır. Ona görə də ananın düşüncələri, psixoloji durumları uşağa birbaşa bağlı olur. Ümumiyyətlə, psixoloji olaraq psixanalitikada belə bir məsələ var. Simbioz, ana-uşaq simbiozu. Və o simbioz yarandıqda, ümumiyyətlə, sizə bir psixoloji bir məsələ deyim. Elə olur ki, müharibələr dövründə körpələr anasız qalırlar. Və bəzi cəmiyyətlərdə o uşaqları götürüb saxlayırlar ki, uşaqlar tələf olmasın və onları yedizdirirlər, içizdirirlər. Lakin uşaqlarda ilkin uşaq demensiyası və marazmı yaranır ki, bunun da analitiklər sonradan araşdırdılar ki, səbəbi nədir? Uşaq mütləq ana üzünü görməlidir. Ümumiyyətlə, bir yaşına kimi uşağı çox vacib, çox həssas bir dövrüdür. Hətta qidalandırsam belə, önəm daşımır. Və Winnicott-un bir dənə bir məsələsi var ki, normal ana. Normal ana nədir? Misal üçün, insanın iki yarım kürəsi var, sağ, sol. Qadınlarda sağ inkişaf edir, kişilərdə sol. Bax, o qadınlarda sağ nə üçün inkişaf edir? Çünki qadın məntiqi verilənlərə və konkret şeylərə əsaslanmır. Analarda daha çox intuisiya işləyir. Analar bilmir ki, nəyi nədən yaranıbdır, intuisiyanın deyirlər ki, yolu budur. O da nədən irəli gəlir ki, bəşəriyyəti yaşadan analardır və normal qadınların normal psixoloji durumu imkan verir ki, bəşəriyyət inkişaf eləsin. Niyə? Çünki uşaq hər bir reaksiyası ağlamaqdır. Qorxur, ağlayır, acıbdır, ağlayır, istadıbdır, ağlayır. Hər şey ağlamaqlandır. Və normal ana götürəndə əlini uşağı artıq hiss edir ki, nədir uşaqda. Və uşağı əlini aldıqda artıq uşaqda hər şey konfort yaranır. O onu nəvaziş eləyir, onun energetik təmasına girir, artıq bilir ki, hiss eləyir ki, acıbdır, südünü verir, yaxud da ki, istadıbdır, dəyişir. Yəni, həmən anda anadan heç kəs soruşmur ki, sən bunu nətər bildin? Fakt odur ki, ana bilir bunu və inkişaf elətdir. Ona görə mütləqə ananın psixoloji durumu, ananın konfortu. Ümumiyyətlə, mən o körpə uşaqlar anasına çox yazdım. Ya, çünki gecələri də yoxdur, gündüzləri də yoxdur. 2 saatdan bir, 3 saatdan bir uşaqlar su dəmir. Üstəlik, dişləyirlər döşlərini, incidirlər onları. Yuxularda pozulur anaları. Ona görə də həmən dövr üçün imkanı olan bütün insanlar olaraq köpək eləməlidir. Həm yoldaşları, həm nə bilim, valideynlər, başqa tam qardaşları, kimlərsə olursa. Həmən dövr üçün çox həssasdır. Və ola bilsin ki, 2 yaşa qədər, hətta 3 yaşa qədər də süd vermək varsa da, o psixoloji asılıdır. Mənim bir dostum, pediatr, həkim var. 3 yaşına kimi uşağına verirdi. Soruşanda ki, radə, niyə eləyirsən? Deyir ki, mən belə düşünürəm ki, bu yaxşıdır. Amma bəzi analar da var ki, deyir ki, 6 ay verdim bəsdir, 1 il verdim bəsdir. Özləri qəsdən kəsir. Və bu arada Aytan xanımın da əlavəsi var. Gəlin, bir balışı bizim bir çarxımız var, onu izləyək. Hal-hazırda bizim dəyərli dostumuz olan Fitz-Fitz-dən danışmaq istəyirəm, mən hörmətli tamaşaçılarımız. Bəzən insanlar düşünürlər ki, şirniyyat yeməyi müəyyən problemlərə qədər gətirir çıxarır. Razı, amma aşırı dərəcədə şirniyyat yeməyi kökəlməyə də gətirir çıxarır, çoxlu fəsadlara da gətirir çıxarır. Amma məsələ burasındadır ki, uşaqdan böyüyə hər kəsin yiyə biləcəyi və bundan da yanaşı olaraq peşəkar idmançıların da qidalana biləcəyi şirniyyatlar var. Və bizim proqramımızın tərəfdaşlarından, dostlarından da biri də təbii ki, Fitz-Fitz dietik şirniyyat evidir. Glütensiz ondan hazırlanır və olduqca gözəldir, dadda əladır və istəyirəm ki, hal-hazırda Fitz-Fitz-i daha yaxına tanıyaq. Şirin yiyib şirin danışmaq istəyənlər, seçiminiz Fitz-Fitz dietik şirniyyatları olsun. Şirniyyat yeməkdən çəkinməyin. Fitz-Fitz dietik şirniyyatlarını uşaqdan böyüyə hər kəs tada bilər. Müxtəlif peşə sahibləri, hətta peşəkar idmançılar da Fitz-Fitz şirniyyatlarından çox rahatlıqla istifadə edə bilərlər. Bizim şirniyyatlarla siz həm formada qalacaqsınız, həm də özünüzü daha xoşbəxt hiss edəcəksiniz. Müxtəlif dadlı təamlar, biskvitlər, şokoladlı meyvəli tortlar, dadına doymayacağınız cheesecake-lər, tiramisular və daha nələr-nələr ağız dadınıza xüsusi bir dad gətirəcək. Fitz-Fitz dietik şirniyyatlarının tərkibində şəkər əvəz edici fitparat var. Odur ki, şirniyyatlarımızı rahatlıqla yiyə və hətta istədiyiniz ünvana tam ödənişsiz şəkildə çatdıra bilərik. Fitz-Fitz dietik, proteinli, şəkərsiz, az kalorili və glütensiz unla hazırlanmış şirniyyatları sizə təqdim edir. Sağlam şirniyyatı dadın və xoşbəxt olun. Tezən oyan.
Şirin yiyip şirin danışmak isteyenler, seçiminiz FitSwitz diyetik şirinyatları olsun. Şirinyat yemeyden çekinmeyin. FitSwitz diyetik şirinyatlarını uşağdan böyüye herkes tadabilir. Müxtəlif peşe sahipleri, hətta peşekar idmançılar da FitSwitz şirinyatlarından çok rahatlıkla istifadə edə bilərlər. Bizim şirinyatlarla siz həm formada qalacaqsınız, həm də özünüzü daha xoşbəxt hiss edəcəksiniz. Müxtəlif dadlı təamlar, biskivitlər, şokoladlı meyvəli tortlar, dadına doymayacağınız cheesecake'ler, tiramisular ve daha neler neler ağız dadınıza xüsusi bir dad getirecek. FitSwitz diyetik şirinyatlarının tərkibinde şeker əvəz edici fitparat var. Odur ki, şirinyatlarımızı rahatlıkla yiye ve hatta istediğiniz ünvana tam ödenişsiz şekilde çatdıra bilirik. FitSwitz diyetik, proteinli, şekersiz, az kalorili ve glutensiz unla hazırlanmış şirinyatları size təqdim edir. Sağlam şirinyatı dadın ve hoşbəxt olun. Tezən oyan. Omega taksi siparişi xidməti. Operator Günay, salam. Salam xanım. Salam, buyurun. İzmir küçəsi 24-də Nasir Məhərrəmov 62-yə. Bir dəqiqə zəhmət olmasa. Gidiş haqqınız 2 manat 10 qəpik təşkil edir. Qəbul edək siparişinizi. Qəbul edək hafızə. Siparişiniz yaxın vaxta qəbul olunur. Zəngin üçün təşəkkür edirik. Bizi seçdiyiniz üçün çox sağ olun. Şok qiymətə Bakıda istədiyin ünvana 1 manatdan, Sumqayıtda isə 50 qəpikdən get. Hər vaxtınız xeyir olsun. Salam. Xanım sürücünün olacağını hiç düşünmürdüm. Omega taksidə siz hər zaman xoş sürprizlərlə qarşılaşa bilərsiniz. Bizim sürücülər təcrübəli, dəqiq və daha operativdir. Buyurun, çatdıq. Çox sağ olun xanım. Bu arada həm qiymətləriniz münasibdir, həm də vaxtında çatdıq. Hörmətli müştəri, siz Omega taksi şirkətini seçdiyinizə görə sizə 10 manatlıq gediş haqqı hədiyə edirik. Və bundan da əlavə siz ən son model telefon da qazana bilərsiniz. Ulduz 0404-ə zəng et, istədiyin ünvana rahat, komfortlu, təhlükəsiz get. Tezən oyan. Say a word.
above, I'm dreaming of the man. Güzel ifaya göre Nermin, çok güzel, süper. Netar, çok sağ olun. Hanımın çok güzel ses tembiri var. Eyni hemen Dina Washington'ın sesine benzettim. Tabii ki çok güzel caz ifadesi. Belli ve bugünlerde caz bu havası var tabii ki programımızda. Bir daha tamaşaçıların dikkatini çaldı tabii ki konağımız. Muhasir Valideyn Mektebi'nin terimçi pediatri. Türkiye'de ihtisas artırma kursunu geçmiş Doktor Ayten Ziyadova. Ve Valiyoloji ve İntegratif Tebabet Merkezi'nin rehberi Anka Psikolog Cerrah İbrahim Esedi'de. İsteyirəm ki, mən qurd xəstəliklərinə toxunaq, doktor. Nəyə görə? Çünki bəzən valideynləri ən çox narahat edən problemlərdən biridir. Buyurun. Bəli, əksər valideynlər Azərbaycanda valideynlərimizin böyük bir fobiyasıdır qurd xəstəlikləri. Amma halbuki diaqnostikası da, müalicəsi də elə də çətin deyil. Bəzən yanlış diaqnostikalarla gəlirlər valideynlərimiz bizim yanımıza. İlk növbədə bilək görək qurd xəstəlikləri deyilən nələr nəzərə alınmalıdır. İlk növbədə lyamblioz. Lyamblioz demək qurd deyil, parazitdir. Lyamblioz parazitdir, ancaq bunu Azərbaycanda qurd kimi qələmə verirlər və həmişə qurdu var, uşağımın lyamblyası var deyib gəlirlər. Bunu ilk növbədə onu çatdırmaq istəyirəm ki, lyamblia ibtidaidir, parazit sayılır. Ancaq askaritdir, tükbaş qurddur, enterobioz. Bunlar artıq qurd sayılırlar. Və müalicəsi ilk növbədə diaqnostikasından danışaq. Diaqnostikası sadəcə nəcis vasitəsi ilə diaqnostika aparırıq. Bəzən yanlış olaraq qandan bahalı-bahalı analizlər eləyib gəlirlər. Aslında kal analizi lazımdır. Bəli, kal analizi ilə bunun diaqnostikası çox rahatdır. Sadəcə bəzən çıxmaya bilir. Bu zaman biz təkrar analiz istəyirik və bir saat ərzində həmin kal analizə verilməlidir. Bir saat ərzində. Ümumiyyətlə, valideynlər necə bilməlidir ki, uşaqlarında parazit qurd var? Bəli, əlamətləri iştahsızlıq, çəkidən boydan geri qalma, səhər yuxudan duranda ürək bulanma, yeməkdən imtina eləmə. Ən çox lyamblyozdan hansı ki kalın, yağlı kal diqqəti cəlb edir. Pis qoxulu, köpüklü, yağlı kal. Bu da nəyə bağlıdır? Çünki lyamblia orqanizmada yağ balansını pozur və bir çox vitaminlərin, hansı ki yağda həll olunan vitaminlərin sorulmasına mani olur. Hansı yaş aralığında uşaqlarda daha çox müşahidə edilir? Ən çox 4-8 yaş aralığında. 1-2-4 yaşa qədər o zaman hər hansı bir problem olma ehtimalı yoxdur. Əksərən olmur. Çünki artıq 4 yaşından, 3 yaşından uşaqlar cəmiyyətə atılırlar, baxçaya gedirlər. Burada nə olur? Uşağın gigiyenik qaydaları pozulur. Cəmiyyətdə atılırlar, hansı ki cəmiyyətdə, baxçada bəzən natəmizlik ola bilər. Kütləvi şəkildə, yəni artıq çirkli əllərlə, oyuncaqlarla bu şəkildə uşaqlar yoluxurlar. Yoluxma zamanı analar necə aşkarlaya bilərlər? Ən çox qurdlarda gecə yatarkən uşaqda diş qıcama, bruksizm, amma tək bruksizm qurd əlaməti deyil. Bunu nəzərlərinə çatdırın. Ağzından su axma və popo nahiyəsinə qaşınma, qızarıqlıq. Ən çox bununla biz müşahidə edirik. Ancaq boydan çəkidən geri qalma, halsızlıq, ən çox iştahsızlıq qurda bağlı olur, qurd xəstəliklərinə bağlı olur. Bəzən UZI ilə qurdun diaqnostikasını aparırlar, düşünürlər ki, lyamblia ördə yaşayır, amma bu da yanlışdır. Çünki lyamblia duş mühitə çox həssasdır, heç vaxt ördə yaşaya bilməz. Və lyamblia ətrafdan necə orqanizmə daxil olur? Çirkli əllərlə, çirkli su hövzələrindən, yaxşı yuyulmamış meyvə tərəvəzlərlə. Buna diqqət eləsinlər valideynlər və mütləq uşaqlara gigiyenik vərdişləri yiyələndirsinlər. Gigiyenik vərdişlərə yiyələnməsi uşaqlar artıq özlərini qorumuş olacaqlar. Təbii ki, peşəkar bir pediatr olaraq nə tövsiyə edərsiz valideynlərə? Bəzən görürsən ki, fəsil dəyişkənliyi olduğu zaman artıq uşaqlarda qrip başlayır, soyuq dəymələr başlayır. Bir balaca bu məsələyə də toplanma mümkünsə. Bəli, bəli. Ən çox mən ilk növbədə başlamaq istəyirəm körpə uşaqlardan. Analar deyir ki, mən süd verirəm, uşağıma ana südü verirəm, qızdırmam var, krip olmuşam,
əmizdirməyim, süd verməyim. Mən deyirəm, yox, nə olursa olsun uşaq ana südündən kəsilməməlidir. İki qat mask keçməz uşaq ana südündən. Onu deyəcəm. İki qat maskdan istifadə eləməklə və bol-bol əmizdirməklə uşağını qoruya bilər. Əmizdirmə zamanı nə olacaq? Ananın orqanizmasında, hansı ki virus ananın orqanizmasına daxil olub, ananın orqanizmasına avtomatik antisellər yaranır. Bu antisellər süd vasitəsilə körpəyə keçəcək və körpəni qorumuş olacaq. Bu şəkildə. Sadəcə bol-bol əmizdirsinlər və burun təmizliyinə diqqət eləsinlər. Uşaqlarda ən önəmli burun təmizliyi. Sadəcə fizioloji serum vasitəsilə, fizioloji serumlarla uşağın burnunu təmizləyə bilərlər, aspiratorlarla. 6 aya kimi aspiratorlardan istifadə edə bilərlər. Və ən əsas amillərdən biri əllər, əllər mütləq, əgər ana qripdirsə, əllər, əllərin gigiyenasına diqqət olunmalıdır. Əllər tez-tez yuyulmalıdır. Və uşaqların əllərini spirtləmək düzgündür ümumiyyətlə? Mən normalda məsələn üçün öz əlimi dəfələrlə spirt edirəm və ya burnuma spirt çəkirəm. Bəli, spirt çəkə bilərsən, amma uşaqların əllərinə çox da spirt vurmağınızı həssas bilmirəm, çünki dəri çox həssasdır. Bəli, spirtin də faizi yüksəkdir, onun dərisinə zərər verə bilər. Ancaq əllər sabunla yuyularsan və əgər bağçada kripli uşaq varsa, bunu icazə verilməməlidir. Kripli xəstə, kripli uşaq cəmiyyətə keçməməlidir. Yəni cəmiyyətdən 2-3 gün ən azından ev mühitində olmalıdır ki, həm də yoluxdurmasın. Tamamilə razıyam, çox gözəl məsələyə toxundunuz. Və biz bilirik ki, bütün bizim uşaqlarımız ailələrimizə xoşbəxtlik gətirir və xoşbəxtlik duyğusu da İbrahim doktor serotonin hormonunu ifraz edir. Və bu da onkoloji xəstəliklərdə mübarizə aparmaq üçün lazım olan bir hormondur. Bəs bu xoşbəxtlik duyğusunu necə qaytaraq? Xoşbəxtlik duyğusu, ümumiyyətlə, belə bir məsələ deyim də sizə, saadət duyğusu var. O saadət duyğusu insanın öz daxilində, öz bətnindədir. Zahiri aləmdə yalnız bəhanələr var ki, biz o bəhanələrə tıxanıb, ondan həmin o daxili duyğularımızı yaşaya bilirik. Ümumiyyətlə, insanların bütün emosiyaları insanın öz bətnindədir. Ağlamaqda, kədərlənməkdə, qəm-qüssə yaşamaqda, sevinç, saadət, xoşbəxtlik. Bunlar hamısı insanın öz daxili aləmindədir. Və insan öz daxili aləmini müşahidə etdikdə, onlar hamısını orada tapa bilər. Sadəcə olaraq, o müşahidəçilik qabiliyyətini yaratmaq lazımdır. O, özünü daxilən müşahidə eləmək introspeksiya. Bu, qərbdə meditasiya kimi təqdim olunur. Şərqdə isə bunun böyük bir ənənəsi var ki, orada 4 pilləli, 4 mərhələsi əvvəlcə bədənin təmizlənməsi üçün, 4 mərhələsi də insanın şuurunun təmizlənməsi üçün yollar var ki, cəl üçün, yogada bunlar çox gözəl təqdim olunur, aştanga yogada. İlkin öncə orada başlayır pratyaharadan, ondan sonra gəlir tıxarana, tıxiyana və samatkada. Bax, insan o daxilinə müşahidə etdikdə o saadəti orada tapa bilər. Amma bu çox çətindir. Çünki insanın xüsusiyyəti odur ki, insan ya cəlb olunur, ya rədd eləyir nəyəsə xoşa gəlməz şeyləri. Amma neytral qalıb müşahidəçilik qabiliyyətini yarada bilsə, o vərdişə əldə eləyə bilsək. Həmən onu biz öz daxilimizə müşahidə eləyib, onu tapa bilərik. Və o çox sadə bir meditasiya üsulu var ki, zazəndə o çox gözəl bilindirilir. İnsan orqanizmində xüsusi bir fizioloji bir proses var ki, bayaq dedim, bizdə iki cür əzəllər var. Bəli, bəli. Amma bir proses var ki, o ikili idarəçiliyə tabidir. Nədir o? Tənəffüs. Düzgün tənəffüs. Yeganə prosesdir ki, siz həm özünüz iradəvizlə saxlaya bilərsiniz, ya tezləşdirə bilərsiniz, ya da yuxuda yatanda, ya şuursuz olanda o avtomatik keçir şuur altı idarəçiliyə. Ona görə də tənəffüsünüzü müşahidə eləmək. Palyotda gediriz. Hə, ona görə tənəffüsünüzü müşahidə eləməklə siz şuurdan, şuur altına çox gözəl bir keçid ala bilirsiniz. Və məhz nəfəsinizi müşahidə eləməklə, sadəcə nəfəs prosesini müşahidə eləməklə, siz bütün sinir sisteminizi, əzəllər, gərginliklərinizi içərdən götürürsünüz. Təsəvvür edin ki, bizim təfəkkürümüz elə bil ki, buludlu bir səmadır. Buludlar çox olanda, sıx olanda adama biraz çöküntü, qaranlıq gəlir. Amma buludlar seyrəkləşəndə və elə olanda ki, buludlar tam çəkilir. Tam çəkiləndə nə qalır? Səma. Bax, açıq səma bizim şuurumuzdur ki, o şuurdan, təmiz səmadan, ilahi
nur bizim qəlbimizə saça bilir. Amma səmada bəzən buludlar da olanda və ağ ağ pambıq kimi buludlar olanda mən də xoşuma gəlir. Bax o buludlar bizim fikirlərimizdədir. Bax o xoş fikirlər elə həmin o xoş buludlar. Doktor əlavəniz də var idi deyəsən əvvəl. Bəli, mən qurd xəstəliklərini davam eləmək istəyirəm ki, valideynlər bilsinlər ki, uzun uzadı müalicələrə ehtiyac yoxdur. Müalicəsi çox rahatdır. Nə bitki tərkibli, nə yaxud da ki, aparatlarla, bəzən biz müşahidə edirik, aparatlarla diaqnostika aparırlar, aparatlarla müalicə eləməyə çalışırlar. Mən bunu bildirmək istəyirəm, buradan valideynlər səslənərək, bunlar yanlışdır. Diaqnostikası çox rahatdır, müalicəsi də eyni ilə. Sadəcə düzgün zamanda müraciət eləmək lazımdır, düzgün zamanda aşkarlamaq lazımdır və əgər həqiqətən sizin klinik əlamətləriniz varsa, bu zaman biz və həmçində diaqnostikası kal vasitəsilə apardığımız zaman bunu aşkarlayırsa, bu zaman biz müalicə eləyirik. Əgər yox, sizin uşağınızda heç bir klinik əlamət yoxdur, yalnız qanda müəyyən anticisimlər aşkarlanıb, bu zaman müalicəyə ehtiyac yoxdur. Buradan da valideynlərə səslənirdik ki, birbaşa olaraq uşaqlarını təbii ki gətirə bilərlər, birbaşa Aytən xanımın yanına və müayinədən keçirə bilərlər. 50% endirim olacaq. Tezdən oyanın izləyiciləri üçün yalnız. İbrahim doktor, bayaq Aytən xanım vurğuladı ki, qidaları yuyulmalıdır, təmiz qəbul olunmalıdır. Ümumiyyətlə, bu onkoloji xəstədən nə kimi oynayır qida? Yəni, onkologiyaya təsiri var mı bunun? Çox təsiri var. Çox təsiri var. Və mən dəfələrlə qeyd eləmişəm ki, təəssüflər olsun ki, hətta uşaqlarda da indi onkoloji xəstəliklər rast gəlinir. Əvvəllər deyək ki, 30 il, 40 il bundan öncə biz bilirdik ki, şiş xəstəlikləri axıl yaşından yuxarı qoca insanlarda daha çox təsadüf edirsə, təəssüflər olsun ki, indi artıq uşaq onkoloji mərkəzləri də yaranır. Bu da nə ilə bağlıdır? Əlbəttə ki, son bir neçə 10 illik ərzində bizim qidamızın dəyişilməsi, genetik modifikasiya olunmuş orqanizmlərin qidamıza daxil olması, məişətimizdə daha çox kimyəvi maddələrin əhatə olunması və efirdə daha çox elektromaqnit dalğaların və şüaların artması. Bunlar hamısı insanın təkamül nəticəsində yetişdiyi mühiti kəskin sürətdə dəyişdirdiyindən, insan orqanizmi buna qısa bir zaman dövründə adaptasiya ola bilmədiyindən bu xəstəliklər ortaya çıxır. Əgər bunlar deyək ki, bir neçə əsrlər davam eləsəydi tədricən. Bəlkə də biz adaptasiya olardıq. Lakin bu qısa dövrdə bir belə mobil telefonların artırılması, radio cihazların və digər cihazların, elektrik cihazların həyatımızda, məişətimizdə, şəhərimizdə, yaşayış yerimizdə olduğundan əlbəttə ki, şəhərdə yaşayan uşaqlar daha çox xəstələnirlər nəinki əyalətlərdə və kənd yerlərində olduğuna nisbətən. Və əlbəttə ki, qidamız. Ən əsas faktor. Biz uşaq olanda bizə dedilər ki, çox şirin yemir, dişim çürüyər. Amma bugünkü gün şəkər birbaşa zəhərdir. Çünki o saxaroza hansı ki hazırlanır və onun hazırlama üsulu elə bir bərbat gündədir ki, o artıq bizə pis təsir edir. Ona görə də mən tövsiyə edərdim ki, onkoloji xəstəliklərdən qorunmağın bir nömrəli, ümumiyyətlə bütün xəstələmə deyirəm, şəkərdən imtina. Şəkərdən qətiyyən imtina. Amma şirin şeyləri yeyə bilərsiniz. Nədir? Şirin çay da ziyandır. Ziyandır. Meyvə quruları. Meyvə quruları. Bəli, ən gözəli. Qaysıdır, əncildir və digərində gözəl meyvə quruları, qaxlar var ki, onları istifadə eləmək. Uşaqlara da, misal üçün, suyun içində həmən o kişmişindir, qaysınındır, suyunu əzmək olar, filan, blenderdə, yəni nə isə, onlar indi haçansa dövrünə uyğun olaraq, aylarına da uyğun olaraq, onları əlavə eləmək olar. İndi yaşadığımız mühitdə siz sadaladığınız kimi zərərli qidalarla qidalanırıq və bir çox mobil telefonla. Məsələn, mən özüm, mən necə bilərəm ki, məndə bu xəstəliyin əlamətləri var, iraq olsun, yox. Yəni, insanlar necə müayənədən keçməlidir, necə bilməlidirlər? Bəlkə yoxdur, sağlam insandır və birdən hansısa bir qidadan və yaxud... Bir dənə söz deyəm. Şiş xəstəliyindən, xərçəngdən hələ heç kəs tələf olmuyor. Heç vaxt. Şiş insanı öldürmür, heç bir zaman. Müayənəsini necə etmək olur? İnsan tələf olur şişin fəsadından. Əgər şiş hansısa vacib orqan işini pozursa, qanaxma verirsə, ürəyə sıxırsa, nəfəsi sıxırsa, qara cəyər sıxırsa və s. problem yaradırsa, fəsad verirsə onda. Amma deyək ki, süd vəzindədirsə və metastaz vermirsə, problem yaranmır. Lipomalar var ki, piyiliklər. Bunlar da şiş xəstəliyi sayılır. Bildək ki, xoş xəstəli olsa da yenə də şişdir. Amma heç bir problem fəsad vermir. Və hər birimizdə əslində o hüceyrilər var təbii olaraq. Və hər birimizdə ana bətindən başlayaraq atipik şiş hüceyriləri yaranır. Və bizim immunitetimiz güclü olarsa da, bizdə heç bir problem yaşanmarıq. Ona görə də, neuropsixoimmunologiya elmi, hansını ki, mən Azərbaycanda təmsil edirəm, qeyd edilir ki, insanın xoş əhval-ruhiyyəsi, xoşbəxt durumu onun
xərçəngdən qorunmasının ən gözəl profilaktikasıdır. Ona görə xoşbəxt olun, salamat olun. Doktor, təşəkkür edirəm belə gözəl məlumata görə. Buyurun Aytən xanım. Mən də burada bir qeyd aparmaq istəyirəm. Əksər analar, biz analarla çox işləyirik və görürük ki, əksər analar uşaqlara planşetlərlə, telefonlarla qida verirlər. Deyir ki, nə edim, ac qaldı. Heç vaxt uşağınız ac qalmaz. Aclıq elə bir instinktdir ki, uşaq heç vaxt ac qala bilməz. Mütləq yeyəcək. Amma sizin məcburiyyətinizdən dolayı uşaqları daha böyük öyünlərdə, daha böyük miqdarlara yedirməyə çalışırlar və bu zaman planşetdən, televizordan, telefonlardan istifadə edir. Əksər uşaqlar, bizim müayinəmizə gələn əksər uşaqlar telefonla gəlir. Bəli. Və bu zaman mən bildirirəm analara, qəti surətdə uşaqları telefonla yedizdirməyin, bir onda gələcəkdə problemlər yaranacaq və digər psixi inkişafına, neyron inkişafına mənfi təsir eləyir bunlar. Aytən xanım, buyurun, son olaraq. Mən son olaraq bildirmək istəyirəm ki, biz referans və müasir referans klinikası və müasir valideyn klubu məktəbi birləşib bizim seminarımız olacaq 11 noyabr tarixində. Burada məqsədimiz anaları maarifləndirmək, uşaqlarınca sağlam qidanı bəsləmək lazımdır ki, bizim uşaqlarımızda bu cür xəstəliklər ortaya çıxmasın. Uşağın bünövrəsi sağlam qida ilə, sağlam yuxu ilə qoyulur. Mütləq bunlara diqqət eləyin, uşaqlarınızı sağlam böyüdün, hansı ki abur cuburlarla böyütməyin, meyvə, tərəvəzlərə üstünlük verin və mövsümü uyğun meyvələrdən, tərəvəzlərdən istifadə edin. Bəzən analarımız bizə yazır, doktor, avokado vermək olarmı? Mən deyirəm ki, buna ehtiyac yoxdur. Bizim yerli mövsümümüzə uyğun xüsusi tərəvəzlərimiz var, meyvələrimiz var. Bununla kifayət eləyəcək sizin uşağınızın orqanizması vitaminlə zənginləşəcək. Aytən xanım, təşəkkürümüzü bildiririk sizə. İbrahim doktor, minnətdarım sizə hər dəfə. İbrahim doktor gəldiyi zaman təbii ki, müxtəlif həkimlərlə bərabər otururlar, bir bərabər bir mövzunu müzakirə edirik. Çox maraqlı insansınız, hər ikiniz. Təşəkkürümüzü bildiririk sizə. Sağ olun. Və artıq yavaş-yavaş birinci saatımızı da yekunlaşdırıq, hörmətli tamaşaçılarımız. Esilla'dan danışmaq istəyirəm. Esilla'dan danışmaq istəyirəm. Deyirəm ki, sən də Esilla'nın sayəsində bəli, mən Esilla detoks çaylarının istifadəçisi olmuşam və hal-hazırda istifadə edirəm. Əgər xanımlarımızın və bəylərimizin işdən başı ayrılmırsa, bizim kimi gündə mütəmadi olaraq işləyirsə, idman etmək vaxtı olmursa, Esilla detoks çaylarından istifadə edə bilərlər. Çünki bu, insan orqanizmində olan, hətta parçalanmayan yağları parçalayır ki, insanı formada saxlayır və kökəlməyə qoymur. Odur ki, əziz xanımlarımız və bəylərimiz Esilla detoks çaylarından istifadə edərək sağlam arıqlaya bilərsiniz. Azərbaycanda harda şirniyyat görsən, yeyirsən elə. Sonra da deyirsən, kökəlirəm, kökəlirəm, kökəlirəm. Nə olar, qurmamarda bilə edən şirniyyat yiyirəm də. Amma mən şirniyyatdan sonra sənə çox gözəl bir çay məsləhət görəcəm. Esilla detoks çayı. Mən hal-hazırda onu sənə hazırlayıb gətirirəm. 9 təbii bitkidən ibarət Esilla detoks çayı bütün qida əsaslı vitaminlərinizi əvəz eləyir. Vücudunuz zəif düşmür, aclıq hissinə və yuxusuzluğa son qoyur. Esilla çayı bədəninizin yağ yanma prosesini sürətləndirir və vücudunuzu artıq kilolardan azad eləyir. Formada qalacaqsan. Bəli, formada qalacaqsan. İstədiyin çəkini əldə edə biləcəksən həm də şirniyyat yeyərək. Xüsusi bir formula malik Esilla istifadə üçün uyğun olan bəzi əlavələrlə tamamlanıb və Almanya Səhiyyə Nazirliyi tərəfindən yoxlanılaraq təsdiq edilib. Onu da nəzərə çatdırım ki, istəyən alma, məsələn bu almalıdır da, orada qoy baxım görüm başqa nə var. Burada var portağal, sonra var mango. Yəni ki, hər ağız dadına uyğun var dadları, çayların. Çox maraqlıdır. Süper. Esilla, artıq çəkiyə son. Tezdən oyan. Tezdən oyananlar, sabahınız xeyir olsun. Mən isə istedadlı gəncimiz sahib bəyin yanındayım. Zəhid bəy, necəsiz? Mən də gəlsin halınızı, əhvalınızı soruşum birinci növbədə. Çox sağ olun, yaxşı olun. Zəhid bəy, bugün nə hazırlayacaqsınız, nə çəkəcəksiniz? Bugün hal-hazırda balıqları çəkirəm. Balıqları. Hə. Aha, mən bayaq baxdım, çox xoşuma gəldi. Çox belə rəngarəng rəsim alınıb. Instagram izləyicilərimizin nəzərinə çatdırım ki, əziz Instagram izləyicilərimiz, bizim səhifəmizə baxın. Sahib bəyin çəkdiyi bu gözəl rəsim, kim aktiv iştirak etsə və dostlarını əd etsə, bu gözəl rəsim də ona hədiyə olaraq veriləcək, təqdim olunacaq. Odur ki, aktiv olun. Mən isə sahib bəyə uğurlar arzulayıram. İnşallah verilişimizin sonuna qədər verilişim sonuna qədər yekunlaşacaq.
uğurlar sizə. Və mən Azərin yanına keçmək istəyərdim. Azər 1920-dən danışdı. Bəli, Azər. Elə orada yerindəcə danışdı. 1920-də qoy mən gəlim, qonağımız da var. Yaxşı. Onda sən 1920-də mən danışdım. Demək ki, 1920-nə görə biz çox sevirik və seçirik, hörmətli tamaşaçılarımız. Şəhərdə kifayət qədər yükdaşıma xidmətləri ola bilər bu öz yerində, amma 1920 yükdaşıma xidmətinin bir çox özəllikləri var. Birincisi, siz rahat şəkildə öz meybillərinizi, əşyalarınızı 1920 yükdaşıma xidmətinə həval edə bilərsiniz və hər bir avtomobildə navigasiya sistemi var və təbii ki, sizin əşyalarınız, meybilləriniz bir hansı xətt üzrə hərəkət edir, hansı marşrut üzrə hərəkət edir, onu rahat şəkildə də izləyə bilirsiniz öz mobil telefonunuz vasitəsilə. Sərfəli, etibarlı, ən əsası sığortalı şəkildə yüklərinizin daşınmasını istəyirsinizsə, seçiminiz 1920 yük daşıma xidməti olsun. Avtomobillərimizdə quraşdırılan müasir navigator sistemi vasitəsilə siz yükünüzün daşınmasına nəzarət edə bilərsiniz. Rahatlığınız üçün yük daşıma işlərini 1920 yük daşıma xidmətinə etibar edin. 1920 həmçinin ev və ofislərin təmizlənməsi, usta xidmətləri ilə sizin rahatlığınızı təmin edir. Mebellərinizin quraşdırılmasında, santexnik, elektrik işlərində və digər sahələrdə 1920 sizə peşəkar xidmət göstərir. 1920 yükünüzü asan və güvənli xidmətdə daşıyın. Tezən oyan! Əlavəsini yükləyin və taksi sifarişində əlavənin üstünlüklərindən faydalanın. Mobil uyğlamanın əsas üstünlükləri odur ki, operatorda əlaqə saxlamadan sifariş verilir. Sifariş birbaşa sürücülərə yönləndirilir. Siz təyin olunan sürücünü mobil əlavənin xəritəsində izləyə, sürücü ilə pulsuz və rahat əlaqə saxlaya bilərsiniz. Siz təyin olunan sürücünü mobil əlavənin xəritəsində izləyə, sürücü ilə pulsuz və rahat əlaqə saxlaya bilirsiniz. Mobil uyğlama ilə sifarişi redaktordə bütün dəyişiklikləri izləyə bilərsiniz. Mobil əlavə vasitəsilə promo kodunuzu aktivləşdirə və gediş üçün bonus manatlar qazanıb, gediş haqqının 30%-ni bonuslarla ödəyə bilirsiniz. Daha bir üstünlüyü mobil əlavəni dostlarınıza təklif edirsiniz. Promo kodunuzu paylaşıb, əlavə bonuslar qazanırsınız. Bu mobil əlavəni həm Android, həm də iOS platformasında işləyən telefon və ya planşetlərdə istifadə etməyiniz mümkündür. Omega Taksi mobil əlavəsi. Taksi sifarişinin düzgün seçimi. Tezən oyan. Bəli, bir daha sabahınız xeyirli olsun. Proqramımızın növbət saatına keçid almışıq dəyəri tamaşaçılarımız və qonağımızı təqdim eləmək istəyirəm. Cərrah, ginekoloq, laparoskopist, Vüsal Məmmədov, German Hospitalın həkimi. Xoş gəlmişsiniz, Vüsal doktor. Xoş gəlmişsiniz, Vüsal bəy. Necəsiniz? Çox sağ olun. Sərsər əhval olur ki, yaxşıdır, pozitiv. Həm qəşə burada ifalar dinləyirik, həm təbii ki, tamaşaçılarımızı bir çox məsələlərdən bağlı olaraq məlumatlandırırıq. Və təbii ki, German Hospitalda çalışırsınız. Təbii ki, German Hospitalın bizim uzun müddət bir əməkdaşlığımız da olmuşdu. Buradan da təbii ki, rəhbərliyinə və bütün müəllim, daha doğrusu həkim heyətinə təşəkkürümüzü bildiririk buradan. Laparoskopik əməliyyatlardan xüsusən danışacağıq. Çünki günümüzdə istər miomalar olsun, kistalar olsun, endometrioz kistalar, dermoid kistalar və bir çox əməliyyatlar laparoskopik üsulla icra olunur. Əməliyyat bu şəkildə olunur. Düzdürmü? Bəli. Laparoskopiya nədir? Bunu bilməyənlər də var. Tamaşaçılarımızın məlumatı. Laparoskopiya demək olar ki, ümumən götürəndə 19-cu, 20-ci əsrin əvvəllərindən artıq öz təməlini qoymuşdur. Amma tam əməliyyat məqsədi ilə deyildir. Diaqnostika məqsədi ilə qarın boşluğuna kameranın, ümumiyyətlə, optik bir alətin yeridilərək, təbii ki, əvvəllər o vaxtlar kamera olmadığı üçün gözlə, vizual olaraq müayinə edirdilər. Və get-gedə texnologiya inkişaf etdikcə, bu kamera şəklinə keçdi. Yəni, normalda təsəvvür etdiyimiz şəkil çəkmək üçün, video çəkmək üçün istifadə olunan bir optik sistemdir. Və ümumiyyətlə bu tip əməliyyatlarda demək olar ki, qarın üzərində kəsik olmur. Həm kosmetik cəhətdən çox belə deyək, yaxşıdır. Həm xəstənin əmək qabiliyyətinin tez bərpa olunması üçün, həm az travmatik olduğu üçün və bildiyimiz kimi açıq əməliyyatların özünün böyük sonradan yarana biləcək fəsadları vardır ki, yəni, məsəl üçün, əməliyyat sahəsində hansısa bir belə deyək, yırtıqların, yəni qrijaların əmələ gəlməsi,
ola bilər, çapıqların əmələ gəlməsi ola bilər, spaykaların, yəni bitişmələrin əmələ gəlməsi ola bilər. Bu tip şeylər, yəni bu tip fəsadlar laparoskopiyada demək olar ki, heç müşahidə olunmur. Bəli. Və göbək nahiyəsindən əksərən xırda, yəni o da göbəyin iç tərəfindən bir incə bir kəsiklə, təqribən 1 sm-ə qədər olan kəsiklə optik cihaz qarın boşluğuna daxil olunur və digər iki xırda 0,5 sm, yəni yarım sm-lik bir kəsiklərlə 1-2 və yaxud 3, yəni alət qarın boşluğuna daxil olunaraq əməliyyat icra olunur. Ümumən götürəndə bir qədər bildiyimiz kimi Azərbaycanda tibb yeni-yeni başlayıb inkişaf etməyə və bir qədər qarşı durmalar açıq əməliyyatla laparoskopiya əməliyyatı arasında seçim həmişə yaradırlar və ya əməliyyatı bacarmayan belə deyək, həkimlər və yaxud ümumiyyətlə bu əməliyyat barəsində təsəvvürü olmayan bir sıra həkimlər ya bilərəkdən və yaxud bilməyərəkdən açıq əməliyyatı üstünlük verirlər. Yəni təbii ki, laparoskopi əməliyyatı qapalı əməliyyatdır. Bəli. Və sadəcə bir neçə dəlikdən belə bir yönləndirmə olur ki, yəni qapalı əməliyyatdır. Orada cərrah heç nə görmür, kör-körana əməliyyat gedir, amma tam əksinədir. Daha detallı şəkildə görür yeri gəlində. Yəni videonun necə ki funksiyası var, uzaqlaşdırma, yaxınlaşdırma funksiyası olduğu kimi həmin optik cihaz sayəsində əməliyyat etdiyimiz sahə 40 dəfəyə qədər böyüdülə bilir. Bəli. Və nəzərə alsaq ki, cihaz göbək nahiyəsindən yer edilir və belə deyək də, yəni təsəvvür edin, bir dəmir, bir alətdir. Biz göbəyə daxil edər isə 360 dərəcə fırlaya bilərik onu. Hansı ki, əksinə açıq əməliyyatda biz 360 dərəcə sahəni görə bilmirik. Və ən xırda incəlikdə olan dəyişikliklərə qədər, dediyim optik cihazın böyütmə funksiyası olduğuna görə, ən xırda detallara qədər görə bilir. Təbii ki, laparoskopik əməliyyatın bir çox üstünlükləri var. Bunu da tamaşaçılarımızın bir daha diqqətinə çatdırırıq və doktorumuzu daha yaxından tanıyaq. Qayıtdıqdan sonra bərabərik. Tezən oyan. Vüsal Məmmədov, cərrah, ginekoloq, laparoskopist. 2000-2006-cı illərdə Azərbaycan Tibb Universitetinin müalicə işi fakültəsində təhsil alıb. Rusiya Federasiyası Sankt-Peterburq diplomdan sonraki tibb akademiyasında kliniki ordinatura keçib. Həmçinin Rusiya Federasiyası Sankt-Peterburq Elmi Tədqiqat Onkologiya İnstitutunda onkoginekologiya üzrə aspiranturan bitirib. Cərrah, ginekoloq, laparoskopist Vüsal Məmmədov ginekoloji xəstəliklərin sonsuzluğun müalicəsi, hamiləliyin tətbiqi, ağır hamiləliklərin aparılması, vaginal septumun kəsilməsi, paravaginal kislə əməliyyatlarının aparılması, laparotomik əməliyyatlarla boruların bağlanması, laparoskopik yumurtalığın kistinin çıxarılması, təbii və ağrısız doğuşların idarə olunması, keysəriyyə əməliyyatları ilə doğuşlar və bir çox xəstəliklər üzrə ixtisaslaşıb. Hal-hazırda German Hospitalda çalışır. Tezən oyan. Bəli, tezdən oyananlar, biz də Vüsal doktordan söhbətimizə davam edirik. Hansı xəstəliklər ümumiyyətlə laparoskopiya üsulu ilə müalicə oluna bilər? Bilirik ki, təbii ki, bir çox kistalar da buna şamildir. Ümumiyyən götürəndə, yəni cərrahiyyənin əksər sahəsində laparoskopiya, tək laparoskopiya deyil, yəni endoskopik əməliyyat gedir. Bəli. Laparoskopiya, yəni belə deyəkən, bunlar ümumi endoskopik əməliyyatlar siyahısındadır və yəni döş qəfəsində, beyin onkologiyasında, toys beyin əməliyyatlarında, yəni bütün qarın boşluğu əməliyyatlarında hər bir sahədə istifadə olunur. Oynaq xəstəliklərində belə qədər istifadə oluna bilər bu üsuldan. Amma sırf ginekologiyada demək olar ki, xoş xəstəlik xəstəliklərindən tutmuş, bəd xəstəlik xəstəliklərinə qədər bütün sahələrdə istifadə olunur. Və deyə bilərəm ki, Avropada hətta son illərdə demək olar ki, ginekologiyada aparılan əməliyyatların 80%-ını endoskopik əməliyyatlar təşkil edir. Ümumiyyətlə, laparoskopiya əməliyyatı digər əməliyyatlardan nə ilə fərqlənir?
Danışarken yani biz artık bir neçəsini qeyd etdik onun. Ən əsası laparoskopiya əməliyyatı invaziv, yani kiçik travması olmayan bir əməliyyat hesab olunur. Sonraki fəsadlarına gəldikdə bitişmələrin, sonra çapıqların olmaması, estetik cəhətdən yəni rahat olması və yenə deyirəm, açıq əməliyyatda müəyyən qədər, məsəl üçün belə deyək, həm xəstəmizdə mioma var, yəni kistə var, həm öd kisəsi əməliyyatı icra olunmalıdır. Əgər bunları ayrı-ayrılıqda açıq əməliyyat edəsi olarıqsa, biz ya gərək qarında böyük bir kəsik aparaq və yaxud məsəl üçün uşaq, yəni miomanı qasıq nahiyəsindən bir kəsik aparaq orada əməliyyat etmək üçün, öd kisəsində əməliyyat etmək üçün qarının yuxarı hissəsində bir kəsik aparaq. Bəli. Amma yəni daxil olduğumuz bir dərik vasitəsilə biz iki əməliyyatı belə deyək, birdən icra edə bilirsiniz. İcra edə bilirik. Doktor, bir məsələyə də toxunaq. Son zaman hər kəsin narahatı, xüsusən də təbii ki, xanımları narahat edən miomalardan danışacağıq. Amma mən bir daha tamaşaçılarımızın diqqətinə çatdırmaq istəyirəm ki, qonağımız cərrah, ginekoloq, laparoskopist Vüsal Məmmədovdur və doktorumuz German Hospital'da çalışır, fəaliyyət göstərir və həftə sonuna qədər, bax, bu anda artıq televizorlarınızın səsini bir balaca da artırın. Həftə sonuna qədər həkim qəbulu tamamilə ödənişsizdir. Bəli, dəyərli tamaşaçılarımız, üz tuta bilərsiniz German Hospital'a, Vüsal doktorun qəbulunu tamamilə ödənişsizdir həftə sonuna qədər. Və əməliyyatları isə tezdən oyan tamaşaçıları, kim ki artıq əməliyyat olunacaq, hər hansı bir problemi var və s. bütün əməliyyatlara, bəli, ehtiyac olarsa 30% endirim var. Bunu da bax yaxınlarınıza, dostlarınıza, tanışlarınıza, qonşularınıza bildirin. Çox bəli, gözəl bir endirimdir. Bəli, 30%-dən yaralanma. Hər zaman olmur bu endirim. Məncə yaralanır bu endirimdən. Əgər kimisə belə bir problemi varsa, doktor Vüsalın yanına müraciət edə bilər. Miomalardan danışaq. Miomalar günümüzdə yaranma səbəbləri çox nədir? Rast gəlinir. Bəli. Xüsusən yəni, də uşaqlıqdan. Yəni, miomalar zaten uşaqlıq miometrin, yəni uşaqlıq əzələsindən inkişaf etmiş xoş xəstəli şişlərdir. Başqa adla leomiomalar deyirlər, fibromiomalar deyirlər. Yəni, ümumən götürəndə eyni bir məhumdur. Sadəcə olaraq saya əzələdəmi, eninə zolaqlı əzələdəmi inkişaf etməsindən asılı olaraq onlar fərqlənirlər. Və yaxud birləşdirici toxumadan inkişaf edərsə, onlar, yəni histoloji baxımdan adları fərqlidir. Amma klinik baxımdan demək olar ki, eyni bir xəstəlikdir. Və bir neçə tam yəni olaraq bəlli deyil nədən əmələ gəldiyi, bir neçə teoriyalar vardır. Onlardan əsas ikisinin üzərində daha çox dayanırlar. Bir qadın cinsi hormonlarında olan disbalans, yəni onların qarşılıqlı münasibətinin pozulması nəticəsində, bir də hüceyrələrin bölünüb artılmasını, böyüyüb daim yenilənməsini tənzimləyən genlər vardır. Onlarda olan belə deyək, proqramlaşmanın pozulması nəticəsində yaranır. Yəni bir günə 3 hüceyrə əmələ gəlməlidirsə, məsələn belə deyək, 300 hüceyrə əmələ gəlir. Və bu hesabla da orqanda bir xoş xəstəlik, yəni bədxəstəlik şişlərdə də, xoş xəstəlik şişlərdə demək olar ki, mexanizm eynidir. Və sadəcə olaraq, yəni bizim danışdığımız hal-hazırda olan proses, problem xoş xəstəli bir prosesdir və çox yanlış bir təsəvvür var, bir məlumat var ki, miomalar əməliyyat olunmazsa bədxəstəli şişə çevrilə bilər. Bəli, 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 deyilir. Yəni bəzən çox aldadırlar, yəni xəstələri. Mən yəni yenə deyirəm, çox təəssüf ki, xəstələrə yanaşma tərzləri, yəni müəyyən həkimlərdə eyni deyildir. Və yenə deyim, müəyyən çıxışlarımda mən həmişə qeyd edirəm, biz çalışmalıyıq xəstəliyi deyil, xəstəni müalicə edək. Xəstəlik, eyni xəstəlik hər bir xəstədə müxtəlif formada özünü biruzə verə bilər. Birində mioma var, məsəl üçün belə deyim, mən fikrim daha dəqiq demək üçün, uşaqlığını tam çıxartmalıyıq. O anlama gəlməz ki, digər xəstədə də mioma varsa, onun da uşaqlığını tam çıxartmalıyıq. Ümumiyyətlə, son vaxtlarda miomalarla, tək miomalarda yox, bütün ümumiyyətlə əməliyyatlarda çalışırlar ki,
orqanın bu və ya digər hissəsi saxlanılsın həmişə. O artıq belə deyək ki, keçmişdə qalmış bir düşüncədirsə, düşüncədir ki, yəni orqanda hansı bir orqanda bir problem varsa, həmən hamısını çıxardaq da, yəni sonradan problem yaranmasın. Bu çox yanlış düşüncədir. Çünki bunun sonradan baş verə biləcək fəsadlarını nəzərə almırlar həkimlər. İndi bir qədər sonra istəsəz, yəni tam ətraflı əməliyyatları barəsində. Təbii ki, vaxtı daha detallı şəkildə danışacaq. Bir də tamaşaçılarımızın diqqətini çatdırır ki, qonağımız cərrah ginekoloq, laparoskopist Vüsal Məmmədovdur və doktorumuz German Hospital-da çalışır. Həftə sonuna qədər həkim qəbulu tamamilə ödənişsiz dövməti tamaşaçılarımız üst tuta bilərsiniz və təbii ki, əməliyyatları isə 30% endirim olacaq. Bir də diqqətinizə çatdırırıq. Tezdən oyan tamaşaçıları, əgər təbii ki, ehtiyac olarsa, əməliyyatlarınıza 30% endirim olacaq. Bu günlər siz bizim evimizin qonağısınız təbii ki. Evimizin qonağısınız, evimiz xoşunuza gəlirmi, doktor? Çox gözəldir, çox yaxşı dizayn olunmuşdur. Bəli, çox gözəl dizayn və çox gözəl insana xoş təəssürat bağışlayır bizim evimizin rəngi. Açıq, əl-alvan rəngi. Bəli, əl-alvan. Əgər əziz izləyicilərimiz, əgər siz də evinizi bizim evimiz kimi al-əlvan bəzəmək istəyirsinizsə, yolunuzu evimizdən salın. Çünki burada sizin evinizə aid müxtəlif növ aksesuarlar, məişət əşyaları və ağacdan hazırlanan mebellər var ki, sizin evinizə çox böyük bir zövq atacaqdır və nəzərinizə çatdırım ki, evimizdə ekzotik mebellər də var və hətta hal-hazırda 20% endirimdə var. Hansı müddətlərdə idi? Artıq bugün sonuncu gündür. Ha, bugün sonuncu gündür. Məncə bugün gedin bu endirimlərdən yararlanın. Çünki mənə elə gəlir orada sizin evinizə aid hər bir şey, zövqünüzə uyğun hər bir şey tapa biləcəksiniz. Tezən oyan. Salam, bugün mən yenidən evimiz mağazasındayam və bu dəfə məişət texnikanı seçməyə gəlmişəm. Deyirlər ki, yeni brendlər gəlib və gəlin bütün çeşidlə yaxından tanış olaq. Oktyabrda evimizdə bütün mallara 20% endirim olacaq. Mən yeni kredit rəsmiləşdirmək istəyərdim. Zəhmət olmasa şərtləri mənə bir də təkrarlaya bilərsiniz? Şərtlərimiz bundan ibarətdir. Tək şəxsiyyət vəsiqəsi ilə zaminsiz, ilkin ödənişsiz, iş yerindən arayışsız, komissiyasız müraciət edə bilərsiniz və artıq 30 aya yox, 36 aya dək kreditə müraciət edib götürə bilərsiniz. Qeydiyyat fərqi yoxdur. Rayon və yaxud da ki, Bakı. Əla, onda gəl müqaviləni bağlayaq. Tam zəhmət olmasa müqaviləni imzalayın. Buyurun xanım, yaxınlaşıb kasadan məhsullarınızı götürə bilərsiniz. Xeyirli olsun. Evimiz tezən oyan. Bəli, tezdən oynanlar. Qonağımız cərrah ginekoloq, laparoskopist Vüsal Məmmədovdur və bir daha diqqətinizə çatdırırıq ki, doktorumuz German Hospital-da çalışır və həftə sonuna qədər həkim qəbulu tamamilə ödənişsizdir və əməliyyatları isə 30% endirim var, hörmətli tamaşaçılar. Ona görə bax, bunu da nəzərdən qaçırmayın. Və doktor, hansı ölçüdə olan miomalar əməliyyat olunmalıdır? Hansı ölçüdə olanlar müayinə olunmalıdır? Bayaq dediyimiz kimi, yəni konkret olaraq yəni əməliyyatın olunması və yaxud müalicənin olunması tək düyünün ölçüsündən asılı deyildir. Həm xəstənin yaşından asılıdır və eyni zamanda düyünün harada yerləşməsindən asılıdır. Yaşına kimi rol oynayır ki, ümumiyyətlə? Yaşın belə bir əhəmiyyəti vardır ki, məsəl üçün, cavan yaşlarda, ailə qurmamış xanımlarda məsəl üçün, miomalar olarsa, və böyük ölçüdə olarsa, məsələn, o tip olan düyünlər sadəcə olaraq belə deyək, miomektomi əməliyyatı olunur. Düyünlərdən təmizlənilir uşaqlıq, çünki yaş cavan olduğu üçün xanımın ailə həyatı var, uşaq dünyaya gətirməlidir və bunlar hətta varsa belə, bildiyimiz kimi uşaqlığın iki funksiyası vardır. Bir, ana olub hamiləlik daşımaq kimi bir funksiyası var. Bir də hər ay qadının hormonal belə deyək ki, hormonlarını tənzimləmək üçün bilirik ki, ayda bir dəfə, yəni menstruasiya baş verir və bu orqanizm üçün çox vacib olan bir haldır. Kim ki deyir məsəl üçün ki, bizdə sən düyün var, artıq evlatlar da var, amma məsəl üçün 35 yaşındadırmı, 40 yaşındadırmı? Biz artıq uşaqlığı çıxardaq, bizə lazım deyil. Bu çox yanlış bir düşüncədir.
Və eyni zamanda ümumiyyətlə miyomalar yerləşmələrinə görə bir neçə qrupa bölünür. Bunlardan əsas vurğulayacağımız 3 qrup miyomalar olacaqdır. Subseroz yerləşmiş miyomalar var. Yəni uşaqlığın üzərində yerləşir, kənarında yerləşir. İntramural uşaqlığın əzələr daxilində yerləşən düyünlər var və submukoz, yəni uşaqlığın tam daxilində yerləşmiş düyünlər var. Belə deyək, yəni ölçüyə mən gətirmək istəyirəm misalı. Ola bilsin ki, uşaqlığın tam üzərində yerləşmiş bir düyün, 5 cm bir düyün heç vaxt xəstəyə, yəni xanıma heç bir narahatçılıq verməyibdir, təsadüfi müayinə nəticəsində aşkarlanıbdır. Və yaxud uşaqlığın üzərində yerləşən düyünlərin əsas əlamətləri nə olacaqdır? Özü özlüyündə uşaqlıq üçün heç bir problem törətmir, amma kənar orqanların işini pozurlar. Belə deyək, əgər uşaqlığın arxa divarında yerləşmiş bir subseroz müəyyən ölçüdə, yəni təbii ki, xırda bir ölçüdə deyil də, müəyyən bir böyük ölçüdə yaranmalıdır ki, bu uşaqlığın məsələn arxa tərəfində düz bağırsaq keçir. Düz bağırsağı sıxaraq xəstədə hansı əlamətləri verəcək? Qəbizlik əlamətləri verəcəkdir. Və eyni zamanda arxa sinir kökçükləri arxadan keçdiyi üçün sinirləri sıxaraq beldə, ayağa irradiasiya eləyən ağrılar olacaq bu tipdə. Əgər uşaqlığın önündə yerləşərsə, uşaqlığın ön hissəsində sidik kisəsi yerləşir. Və nə olacaq? Sidik kisəsinin işini pozacaqdır. Sidik kisəsinin həzmini kiçiltməklə xəstələrdə sidiyyə tez-tez getmələr, yəni sonra tez-tez sidiyyə getmə hissinin olması, yəni sidik kisəsinin tez dolması bu kimi problemlər, yəni bu kimi əlamətlər yaradacaqdır. Amma uşaqlığın öz daxilində, yəni intramural yerləşmiş bir düyün, yəni artıq 1-2 məsəl üçün santimetr olarsa, 3 santimetrə qədər olarsa heç bir problem törətmir. Yenə dediyimiz kimi heç bir şey hiss olunmur. Amma artıq böyüdükcə, yəni artıq uşaqlığın öz daxilində yerləşmişdir. Təbii ki, uşaqlığın daxili strukturunu da pozmağa başlayacaqdır və menstruasiyaların qanlı keçməsi, yəni daha çox olmasına, ağrılı olmasına, gününün uzanmasına və eyni zamanda miqdarının uzanmasına səbəb olacaqdır. Belə ki, yəni normal menstruasiya sikl dövründə xəstələrdə 80 ml-ə qədər qan itirmə olur. Amma bu, yəni, məsələn, bu xəstələr olacaqdır 150 məsəl üçün, 100-200 ml-ə qədər qan axmalar və daim bu qan axmaların səbəbindən nə olacaq? Anemiya baş verəcəkdir. Özü özlüyündə bir problem törətmədi. Amma yəni digər yəni qan yaranma sistemini, qan sistemini, təchizat sistemini pozur. Və xəstələrdə artıq zəiflik, ümumi halsızlıq, baş gicəllənmələr, ürək çırpıntılar, yol gedərkən, pilləkən qalxarkən ürək çırpıntılarının olması bəzən bu xəstəni hətta səhv yönləndirir. Sən ürək həkimlərinə, kardioloqla müraciət etməyə və yaxud başqa bir sahənin həkimlərinə yönləndirir ki, yəni əsas səbəb isə, yəni məsəl üçün nəzərdən qaçıldı ki, ümumiyyətlə bu xəstəliyin yaranma səbəbi nədir? Yaranma səbəbini vurğuladığımız kimi ya hormonal sistemdə olan problemdir, ya da ki, hüceyrənin əmələ gəlməsində hüceyrənin bölünüb artmasında rol oynayan genlərdə olan belə deyək ki, proqramlaşmanın pozulmasıdır. Biz bunun qarşısını almadıqda vaxtında nə fəsadlar başqa törədə bilər? Ümumiyyən götürəndə mən bir şey də vurğuladım. Uşaqların bir də submukoz düyünləri deyilir. Yəni ən çox rast gəlinən daxilində və ən çox bəli, daxilində rast gəlinən və ən çox qan axmalara səbəb olan bəli, bu düyünlərdir. Özü özlüyündə dediyimiz kimi mioma heç bir xəstəliyə, heç bir fəsada, yəni uşaqlığın özündə belə bir fəsad törətmir. Lakin çoxlu artarsa və sayı çox olarsa, orqanın itirilməyinə gətirib çıxara bilər. Ümumi əsas göstəricilər kimi biz qiymətləndiririk estrogenlərin çoxalması. Qadında estrogen gözəllik hormonu vardır ki, bunun həddindən artıq olması qanda yəni. Bir sıra ümumən tək, məsəl üçün, miyomalara deyil, uşaqlığın daxilində olan poliplərin əmələ gəlməsinə, uşaqlığın hiperplaziyalarının əmələ gəlməsinə, endometriumun və hətta uşaqlıq xərsənginə səbəb olan bir haldır ümumən. Hiperestrogenemiya və eyni zamanda da miyomanın əmələ gəlməsinə səbəb olur. Təbii ki, dediyimiz kimi, mioma heç vaxt bədxəstəlik şişə çevrilməyəcəkdir. Amma mioma özlüyündə bədxəstəlik şişinin yaranması üçün bir mühit yaradır, bir şərait yaradır. Başlanğıc kimi. Başlanğıc kimi, bəli. Necə olacaqdır? Çünki son vaxtlarda bir
nəzəriyyədə yəni var ki, onun da üzərində daha çox durulur ki, miyoma şiş əmələ gəlmişdir və şiş artıq bir avtonom respublikaya çevrilir. Hı-hı. Şişin özünün hüceyrələrində artıq estrogen sintez olunmağa başlayır. Hı-hı. Yəni bizim orqanizmimizdən əlavə orqanizmdə ifraz olunursa, məsəl üçün belə deyək, gündəlik 2 ml, məsəl üçün deyirəm. 2 ml estrogen ifraz olunursa, şiş də bir 2 ml ifraz edir. Zaten bu bizdə estrogenin çoxluğu var idi. Biraz da şişin təsirindən, yəni şişdə əmələ gələn estrogenin hesabına hiperestrogenemik bir vəziyyət yaranır. Və estrogenlərin çoxluğu dediyimiz kimi uşaqlıq, yəni böyük əksəriyyət miyoması olan xəstələrdə yəni onlarda çox təsadüf olunacaq. Uşaqlığın daxili qatının qalınlaşması, yəni hiperplaziyalar, poliplər və hiperplaziya, polip artıq biz predrakovi, yəni şiş öncəsi proses kimi baxırıq. Bunlar dəfələrlə təkrar olunarsa, bu artıq, yəni dəfələrlə deyəndə artıq 2 dəfə, 3 dəfə təkrar olunması, yəni hiperplaziyanın 2-3 dəfə təkrar olunması, polipin 2-3 dəfə təkrar olunması bizdə bir siqnal yaratmalıdır ki, artıq yəni gələcəkdə, yaxın gələcəkdə hətta uşaqlığın daxilində bədələşmə gedə bilər. Yenə deyirəm, miyoma özü heç vaxt çevrilməyəcək. Sadəcə olaraq miyomanın yaratdığı o vəziyyət, o mühit müəyyən problemlərində artıq bir bədxəstəli prosesin başlanğıcı hesab olunur. Maşallah, doktorumuz o qədər gözəl danışır ki, mən bu dəqiqə özümü sanki Tibb Universitetinin auditoriyasında hiss elədim. Doktor Leksedir, biz də qulaq asırıq. Və bir daha tamaşaçıların diqqətinə çatdırır ki, qonağımız cərrah, ginekoloq, laparoskopist Vüsal Məmmədovdur və doktorumuz German Hospital-da fəaliyyət göstərir. Nəzərinizə bir daha da çatdırır ki, həftə sonuna qədər həkim qəbulu tamamilə ödənişsizdir və əməliyyatları isə 30% endirim var, hörmətli tamaşaçılarımız. Əgər ehtiyac varsa, əməliyyatlarınızı təbii ki, German Hospital-da Vüsal doktora ünvanlaya bilərsiniz ki, əməliyyatlarınızı birbaşa olaraq doktora icra eləsin və 30% endirimlərini də yararlana bilərsiniz. Amma buyurun, doktor, bir məsələni qeyd edək. Hə, mən istəyərdim əməliyyat, yəni müalicəsindən bir qədər danışaq, yəni vaxtımız var. Danışacaq, yoxsa... təbii ki, bir reklamımıza keçdik, qayıtdıqdan sonra danışacaq. Və mən bu arada, bəli, prof klinikadan danışmaq istəyirəm. Əziz xanımlarımız, yaşlılığın qarşısını almaq istəyirsinizsə, üzdəki qırışlardan azad olmaq istəyirsinizsə və bir çox dəri problemlərindən azad olmaq istəyirsinizsə, prof klinikaya üz tutun. Çünki burada həm kosmetoloji, həm də stomatoloji prosedurlar var ki, sizi bütün bu problemlərdən azad edəcək. Buyurun, prof klinikaya üz tutun. Tezən oyan. Gözəlliyimi soruşursunuz və gözəlliyimin sirrini sizə açım Prof Klinikada. Prof Klinikada həm stomatoloji və kosmetoloji prosedurlar var ki, burada ixtisaslaşmış peşəkar həkimlərə mən özümü havalə edirəm. Və Prof Klinikanın özəlliyi də odur ki, ən son tibbi avadanlıqlar var və bundan da əlavə FDA tərəfindən təsdiqlənmişdir. Yalnız Prof Klinikada mövcud olan Clear Brilliant aparatı var ki, gəlin onu yaxından tanıyaq, çünki deyirlər ki, çox möcüzəvi bir aparatdır, mənim çox maraqlı gəldi. Clear and Brilliant dərini cavanlaşdırır, hamarlayır, məsamələri yığır, kiçik qırışları aradan qaldırır, dərdi lifting effekti yaradır. O, bədənin və üzün istənilən hissəsində çalışma imkanlarına malikdir. Amerika istehsalçısının etibarlılığı Clear and Brilliant-ı bir il boyu fasilədən asılı olmayaraq məhdudiyyətsiz istifadə etmək mümkündür. Bu prosedurları etdikdən sonra hiss etdim ki, dərimdə bir 5 yaş cavanlaşma oldu. Siz də dərinizə qulluq edin, dəriniz təravətli olsun deyənə Prof Klinikaya gəlin. Prof Klinik, gözəlliyin tək ünvanı. Şirin yiyib şirin danışmaq istəyənlər, seçiminiz FitSwits dietik şirniyyatları olsun. Şirniyyat yeməkdən çəkinməyin. FitSwits dietik şirniyyatlarını uşaqdan böyüyə hər kəs tada bilər. Müxtəlif peşə sahibləri, hətta peşəkar idmançılar da FitSwits şirniyyatlarından çox rahatlıqla istifadə edə bilərlər. Bizim şirniyyatlarla siz həm formada qalacaqsınız, həm də özünüzü daha xoşbəxt hiss edəcəksiniz. Müxtəlif dadlı təamlar, biskvitlər, şokoladlı meyvəli tortlar, dadına doymayacağınız cheesecake-lər, tiramisular və daha nələr-nələr ağız dadınıza xüsusi bir dad gətirəcək. FitSwits dietik şirniyyatlarının tərkibində şəkər əvəz edici fitparat var. Odur ki, şirniyyatlarımızı rahatlıqla yiyə və hətta istədiyiniz ünvana
tam ödənişsiz şəkildə çatdıra bilərik. FitSwitz dietik, proteinli, şəkərsiz, az kalorili və glutensiz unla hazırlanmış şirniyyatları sizə təqdim edir. Sağlam şirniyyatı dadın və xoşbəxt olun. Tezən oyan. You have my heart, there will never be words apart. Maybe in magazines, but you still be my star. Baby, cause in the dark, you can see shiny car. And that's when you need me there, with you I'd always share. Because when the sunshine we shine together, told you I'll be here forever. Said I'd always be a friend. Took a note, but we'll stick it out to the end. Now that it's raining more than ever, know that we still have each other. You can stand under my umbrella. You can stand under my umbrella. Ella, Ella, eh, eh, eh. Under my umbrella. Ella, Ella, eh, eh. Hey, under my umbrella, Ella, Ella, hey, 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 under my umbrella, hey. This fancy place will never come in between. You're a part of my entity, in for infinity. When the world has held its cards, when the world has held its cards, if your hand is hard, together we'll mend your heart. Because when the sun shines, we shine together. Told you I'll be here forever. Said I'd always be your friend. Took a note, but I'll stick it out till the end. Now that it's raining more than ever, know that we still have each other. You can stand under my umbrella. You can stand under my umbrella. Ella, Ella, eh, eh, eh. Under my umbrella. Ella, Ella, eh, eh, eh. Under my umbrella. Ella, Ella, eh, eh, eh. Under my umbrella. Between our loves, I'm gonna lift the rain for. I'll be all you need and more, more. Because when the sun shines, we shine together. Told you I'll be here forever. Said I'd always be your friend. Took a note, but I'm gonna stick it out to the end. Now that it's raining more than ever, other. You can stand under my umbrella. You can stand under my umbrella. Ella, Ella, eh, eh, eh. Under my umbrella. Come in to me, no, it's me.
təşəkkürümüzü bildiririk Nərminə. Ümumiyyətlə sər-sər bir çox ifaçılar deyirlər ki, mən oxumaqda çətinlik çəkirəm və s. Laxır, təbii ki, Nərminin bu ifası canlı ifa idi ki, Bəli. Siz də dinləmiş oldunuz. İnstagramda da Nimran Caz Nərminin səhifəsində keçid ala bilərsiniz və bir çox mahnıları ilə daha yaxından tanış ola bilərsiniz. Təşəkkürümüzü bildiririk Nərminə. Və biz söhbətimizi dəyərli həkimimiz, cərrah, ginekoloq, laparoskopist Müsal Məmmədovla davam edirik və Bir daha diqqətinizə çatdırır ki, doktorumuz German Hospital-da çalışır, fəaliyyət göstərir və bir daha nəzərinizə çatdırır ki, həftə sonuna qədər həkim qəbulu tamamilə ödənişsizdir və əgər ehtiyac olarsa, tezdən oyanan təbii ki, tamaşaçılarına 30%-də indirim olacaq. Bunu da bir daha diqqətinizə çatdırırıq. Və doktor, gəlin onu nəzərinizə çatdıraq ki, suallarımız davam edir. Bəzi həkimlər kiçik ölçülü miyomları müalicəsinə ehtiyac duymurlar. Deyirlər, kiçik ölçülərdir, ehtiyac yoxdur. Müalicəyə, müayinəyə bu nə dərəcədə düzgündür və bunların böyümə ehtimalı var mı? Bayaq dediyimiz kimi, ümumiyyətlə, miyomaların müalicəsi bir neçə üsulla aparılır. Təbii ki, ən birinci dərman müalicəsidir. Yəni, müəyyən hormonal o disbalansı düzətmək üçün istifadə olunan hormonlardan istifadə olunur. İkinci müalicə növü təbii ki, açıq, istər qapalı olan cərrahi müalicədir. Cərrahi əməliyyat sayılsa da bu müalicənin bir növüdür. Təbii. Digər günümüzdə istifadə olunan bir sıra müalicə metodları da vardır. Yəni, bir qədər Azərbaycanda deyərəm ki, o qədər çox geniş istifadə olunmur sadəcə olaraq. Və artıq bu ginekoloqların müalicə sahəsinə, yəni onların profillərinə daxil olmur, digər radioloqların və invaziv cərrahların sahəsinə Bəli. Daxil olur. Yəni, onlardan biri nədir? Şişə daxil olan, şişə gələn damarın embol vasitəsilə bağlanması. Bu da təbii ki, müəyyən göstəricilər olmalıdır, müəyyən ölçüdə olan düyünlərə tətbiq oluna bilər və müəyyən yaşda. Digər bir qədər də yəni artıq müasir radiologiya inkişaf etdikcə fuz ablasiya deyilən bir metod vardır. Aha. Yəni distansion şualanma vasitəsi ilə şişin toxmasını belə deyək, məhv olunur. Miomanın toxması məhv olunur və o artıq orqanizmdə özü başlayır geri sovrulmağa. Yəni, bu, yəni, daha çox effektiv müalicələrdən hesab olunur. Sadəcə olaraq təəssüf olsun ki, Azərbaycana yəni, bizə nə isə bu yəni, müalicə metodu hələ ki, ümumən yoxdur və tətbiq olunmur. Amma bir sıra xarici ölkələrdə var və tətbiq olunmağa başlamışdır. Aydındır. Və eyni zamanda mən təbii ki, bir cərrahi yanaşma kimi, onu deyə bilərəm ki, müalicə kimi daha doğrusu, bayaq vurğuladığımız kimi, şişin ölçüsü balacadır və yaxud böyükdür deyilən bir şey yoxdur. Yəni necə? Bir yaş kateqoriyası nəzərə alınmalıdır. Belə deyək, bir xanımda 48-50 yaşında, yəni artıq menstruasiyaya yaxın, menopauzaya yaxın bir xanımdırsa, və digər kənara çıxma, bayaq dediyimiz kimi hiperplaziyası, polipi qan axması yoxdursa, bəli, biz ona təfsir edə bilərik ki, heç bir əməliyyata ehtiyac yoxdur. Menopauza dövründə bu şişlər, şiş sovrulmur, şiş yoxa çıxmır. Bəli. Sadəcə olaraq hormonların səviyyəsi kəskin azaldığı üçün atrofiyalaşır, kiçilir ölçüləri. Və təbii ki, irəli yaşlarda nəzarətdə olmaq lazımdır ki, yəni bir böyümə olarsa, bir kənara çıxmalar olarsa vaxtında şikayət olunub, yəni bir tədbir görülsün. Amma yenə deyirəm, digər yaşlarda ola bilər ki, 1 santimetrlik sonra 0,5 santimetrlik xırda bir düyün, submukoz yerləşmiş düyün, 10 santimetrlik subseroz, yəni uşaqlığın üzərində yerləşmiş düyün qədər fəsad verə bilməz. Etos, ondan çox fəsad verər. Ondan çox narahatçılıq verir xəstə üçün. 10 santimetr bir düyünü var, heç bir narahatçılığı yoxdur. Amma 1 santimetrlik balaca bir düyün uşaqlığın daxilində yerləşir. Yerləşmə yerindən bəli, doktor, daha çox hastalıdır. Çox təşəkkürümüzü bildiririk bugün dəvətimizi qəbul elədiniz, gəldiniz və təbii ki, həm bizi o cümlədən tamaşaçılarımızı da məlumatlandırmış bəli, olduz. Bəli, xanımlara çox maraqlı mövzudan biz danışdıq bugün. Bəli, və istəyərdik ki, inşallah növbəti həftələrdə də
geldiğiniz zaman hanımları birçok narahat edilen amiller var ki, xüsusən də kistalar, məsələn, endokrinoloji problemler hanımlarda hormonal problemler yaradır. Götürək dermoid kistalar var, endometrioz kistalar vs. folikular kistalar. Bunlara da bir inşallah növbət həftələrin birində gələrik daha detallı şəkildə toxunaraq. Mən bir xırda olaraq vurğulamaq istəyirəm ki, ümumən ailə qurmamış xanımlar, qız uşaqları və yaxud evlatları olmamış xanımlar, əgər əməliyyat seçimi qarşısında qalırlarsa, mütləq laparoskopiya, endoskopiya üstünlük versinlər. Yəni, sonraki fəsadları çox olur. Və maksimal dərəcədə miyoması olan xanımlar çalışsınlar, yəni fəsadı aradan qaldırsınlar, amma orqan aradan qaldırmasınlar. Çox gözəl vurğuladınız. Təşəkkürümüzü bildiririk sizə və bir daha da tamaşaçılarımızın diqqətini çatdırırıq ki, bugün bizim qonağımız cərrah, ginekoloq, laparoskopist doktor Vüsal Məmmədov idi və doktorumuz təbii ki, German Hospital-da fəaliyyət göstərir. Həftə sonuna qədər həkim qəbulu tamamilə ödənişsizdir. Əməliyyatları isə 30% endirim var, hörmətli tamaşaçılarımız. Bunu təbii ki, dostlarınıza, yaxınlarınıza, tanışlarınıza əgər ehtiyac varsa yönəldə bilərsiniz ki, 30% endirimdən də yararlana bilsinlər. Təşəkkürümüzü bildiririk, minnətdarıq və Mən də onu nəzərinizə çatdırım ki, xanımlar, əgər bu cür xəstəliklərdən əziyyət çəkirsinizsə və yaxud müayənədən keçmək istəyirsinizsə, mütləq və mütləq özünüzü, sağlamlığınızı professionallara əmanət edin. Çünki Vüsal doktor öz işinin peşəkarıdır, çox gözəl həkimdir öz işində. Ona görə də Vüsal doktora müraciət edə bilərsiniz və endirimlərdən də yararlana bilərsiniz. Və bu arada mən Esilla detoks çaylarından danışmaq istəyirəm. Sən hər zaman belə gözəl formada. Bəli, mən çox vaxtı xanımlar deyirlər, həyat sən necə belə arıq, incə qala bilirsən, bunun sirri nədir? Düzdür, mən idman da edirəm, bundan da yanaşı. Mən Esilla detoks çaylarının istifadəçisiyəm. Həm də onu nəzərinizə çatdırım ki, əziz izləyicilərimiz, Esilla detoks çayları tam təbii şəkildə bitkisəl tərkiblidir. 9 növ bitki tərkibində var və onu da nəzərinizə çatdırım ki, çaylarımız müxtəlif növ ağız dadına uyğundur. Portağal, mango, alma və digər limon və sadəsi də var. Digər dadlar da var. Siz alıb məmnuniyyətlə içib istifadə edə bilərsiniz. Azərbaycanda da harda şirniyyat görsən yeyirsən elə. Sonra da desən kökəlirəm, kökəlirəm, kökəlirəm. Nə olar, qurbam ardı bir dedən şirniyyat yiyirəm də. Amma mən şirniyyatdan sonra sənə çox gözəl bir çay məsləhət görəcəm. Esilla detoks çayı. Mən hal-hazırda onu sənə hazırlayıb gətirirəm. 9 təbii bitkidən ibarət Esilla detoks çayı bütün qida əsaslı vitaminlərinizi əvəz eləyir. Vücudunuz zəif düşmür. Aclıq hissinə və yuxusuzluğa son qoyur. Esilla çayı bədəninizin yağ yanma prosesini sürətləndirir və vücudunuzu artıq kilolardan azad eləyir. Formada qalacaqsan. Bəli, formada qalacaqsan. İstədiyin çəkini əldə edə biləcəksən həm də şirniyyat yeyərək. Xüsusi bir formula malik Esilla istifadə üçün uyğun olan Bəli Səhiyyə Nazirliyi tərəfindən yoxlanılaraq təsdiq edilib. Onu da nəzərə çatdırım ki, istəyən alma, məsələn bu almalıdır da. Orada qoy, baxım, görün başqa nə var. Burada var portağal. Sonra var mango. Yəni ki, hər ağız dadına uyğun var dadları, çayların. Çox maraqlıdır. Süper. Esilla. Artıq çəkiyə son. Bəli, tezdən oynanlar. Mən hal-hazırda əl işlərində sahib bəyin yanındayam. Rəssamlıq Akademiyasının 3-cü kursunun tələbəsi çox gözəl və artıq yavaş-yavaş rəsm əsərimizi bitiririk, düzdürmü? Balıqlar olacaq akvariumun içərisində. Akvariumda da yoxsa dənizdə də gördük bu? Dənizdə, açıq dənizdə. Dəniz, açıq dənizdə. Hə, biz sərhədə salmırıq da, yəni sərhədsiz olsun, geniş olsun. Hal-hazırda göstərir operatorumuzda, olduqca gözəl bir əl işidir. Başqa nə kimi əl işləriniz var, məsələn, portretlər olsun və ya da ümumiyyətlə başqa sırf belə, məsələn, balıqlarının daha çox çəkirsiniz? Yox, mən... Mikrofona yaxın. Həm rəkkarlıqla məşğulam, həm heykəl tıraşlıqla, mən iki dənə təhsil. Həm də heykəl tıraşlıqla məşğulsunuz. Gələn səbəb burada bir şey düşədəyik bərabər. İnşallah. Maraqlı olar, niyə də olmasın? Təşəkkürümüzü bildiririk sahib sizə. İnşallah bir daha tamaşaçıların diqqətinə çatdırır ki, bax, hal-hazırda operator qardaşımızın göstərdiyi də bu rəsim əsərini inşallah biz Instagramda tezdən oyan izləyicilərindən birinə hədiyə verəcək. Ona görə, hörmətli tamaşaçılarımız, Instagramda bizim rəsmi səhifəmizi izləyə bilərsiniz, tezdən oyan səhifənizini. Və öz dostlarınızı işarə eləməklə, təbii ki, bu hədiyəyə sahib olacaqsınız. Ən aktiv olan istifadəçi və gün ərzində təbii ki, bir çox şəkillər və videoları biz paylaşırıq Instagramda, tezdən oyan səhifəsində.
Ona göre de elə bütün her bir şeyden programımız hakkında daha detaylı məlumatı elde etmek istəyirsinizsə elə Tezdən Oyan sayfasını Instagram'da izleyebilirsiniz. Mən isə keçid alıram Azərin Həyatının Yanına. Azər, bugün bizim çok maraqlı qonaqlarımız var. Mən növbəti qonağımızı təqdim etmək istəyirəm izləyicilərimizə. Akademi Estetik Klinikasının baş həkimi dermatokosmetolog Günel Qoyçiyeva və həkim kosmetolog, tiroxoloq doktor Vüsali Atakişiyevadır. Salam, hoş gəlmişsiniz xanımlar. Necəsiniz? Sər-sər əhvalatıya yaxşıdır mı? Bugün bir çox məsələyə toxunacaq, xüsusən də tiroxologiyadan da danışacaq. Təbii ki, çünki bir çox insanların saç problemləri var. O cümlədən o hər kəsdə narahat edən əsas amillərdən biridir. Çünki saç nə qədər gözəl olursa, insanda da bir o qədər özgüvən artır. Düzdür mü? Bəli, tamamilə doğru. Tiroxologiya nədir? Bilməyənlərə bunu bir daha izah edək. Tiroxologiya elminin daha dərindən bizim həkimimiz Vüsalə xanım Atakişiyeva məşğul olur. Mənə elə gəlir məlumatı Vüsalə xanım versə daha yaxşı olur. İzləyicilərimizə biraz məlumat verin. Tiroxologiya saç və baş dərisinin problemləri ilə məşğul olan bir sahədir. Əvvəllər tiroxologiyaya o qədər də tələbat yox idi, amma son illərdə demək olar ki, bu tələbat daha da artıb. Buna da səbəb odur ki, əvvəllər tiroxologa sadəcə xanımlarımız saç tökülməsi ilə bağlı müraciət edirdilər. Artıq bəylərimiz də öz xarici görünüşlərinə daha çox dərindən diqqət yetirməyə başladığına görə tiroxoloji prosedurlara tələbat atmağa başlayıb. Son zamanda şu hansı problemlərdən əlaqədar olaraq pasiyentlər müraciət edirlər? Son zamanlar müraciət edən pasiyentlərdə ən çox saç tökülməsinin tiplərini istəyə bilərik ki, burada androgenetik tipli saç tökülmələri olur, diffuz tipli saç tökülmələri, bir də ocaqlı tipli saç tökülmələri. Androgenetik tipli saç tökülmələri həm kişilərdə, həm də qadınlarda rast gəlinir. Sadəcə fərq ondan ibarətdir ki, kişilərdə təpə nahiyəsində, bir də alnın ön hissəsində tökülmə olur. Amma və arxaya doğru davam edir bəli, tökülmə. Bəli, tökülmə davam edir, amma ənsə nahiyəsidir, gicgah nahiyəsidir, bu nahiyələrdə tökülmə o qədər də müşahidə olunmur. Amma qadınlarda saçı ortadan cığır kimi böləndə orada saçın seyrəkləşməsi və cığırın getdikcə enləşməsini görürük və arxaya doğru getdikcə saçların seyrəkləşməsini müşahidə edirik. Bu kişi və qadın tipli saç tökülmələrinin fərqidir. Təbii ki, bu haqda daha detallı şəkildə danışacağıq və mən istəyirəm ki, hal-hazırda Akademi Estetik Klinikasının çarxında izləyək. Bəli, çarxımızı izləyək. Daha yaxından tanış olaq. Tezən oyan. Sizi yeni fəaliyyətə başlayan sağlamlıq və gözəllik prosedurları ilə zəngin olan Akademi Estet Klinikası ilə tanış olmağa dəvət edir. Burada sağlamlıq, inyeksiyon və baxım prosedurları üstünlük təşkil edir. Xarici görkəmizdə yaşla əlaqədar olaraq hər hansı bir dəyişiklik birbaşa dəri ilə əlaqədardır. Səbəbdən Akademi Estetikdə dəri problemlərinin kökündən həll etmək üçün dermatologiya şöbəsi daha aktivdir. Akademi Estetdə pasientlərə xidmət göstərən personal ali təhsilli həkimlərdən ibarətdir. Özəlliyimiz birbaşa sağlamlıqla bağlı olduğu üçün bütün prosedurlar tibbi nöqtəyi nəzərdən qeydə alınır. Məhz bura ən çox bədən prosedurlarını aid etmək olar. Düzgün qamətli bədənə sahib olmaq təkcə piylərin olmaması deyil, həm də onurğa sütununun düzgün formasıdır. Bu səbəbdən Akademi Estet Klinikasında kliniki masaj böyük rol oynayır. Hər bir insan erkən yaşlanma problemi ilə üz-üzə qalır. Bunun üçün də kontrplastika, botoks və facelifting kimi cavanlaşma prosedurları həyata keçirilir. Bununla yanaşı olaraq bu problemləri həll edən aparat kosmetologiyası da öz aktuallığını itirmir. Sonunda xanımlarımızın gözəlliyinə gözəllik qatan baxışlarının cazibədarlığını vurğulayan kiprik laminasiyası və qaynaq prosedurları da xidmətinizdədir. Sərfəli, etibarlı, ən əsası sığortalı şəkildə yüklərinizin daşınmasını istəyirsinizsə, seçiminiz 1920 yük daşıma xidməti olsun.
Avtomobillərimizdə quraşdırılan müasir navigator sistemi vasitəsilə siz yükünüzün daşınmasına nəzarət edə bilərsiniz. Rahatlığınız üçün yük daşıma işlərini 1920 yük daşıma xidmətinə etibar edin. 1920 həmçinin ev və ofislərin təmizlənməsi, usta xidmətləri ilə sizin rahatlığınızı təmin edir. Mebellərinizin quraşdırılmasında, santexnik, elektrik işlərində və digər sahələrdə 1920 sizə peşəkar xidmət göstərir. 1920 yükünüzü asan və güvənli xidmətə daşıyın. Tezən oyan. Bəli, tezən oyananlar proqramımızın 3-cü saatındayıq və bir daha diqqətinizə çatır ki, qonaqlarımız Akademiya Estet Klinikasının baş həkimi dermatokosmetoloq Günel xanım Qorçiyeva və həkim kosmetoloq, trixoloq doktor Vüsali xanım Atakişiyevadır. Bir daha xoş gəlmişsiniz, dəyərli həkimlərimiz. Biz bugün təbii ki, eyni zamanda həm saçdan danışırıqsa, peşəkar trixoloq buradadırsa və dermatokosmetoloqumuz, baş həkimimiz də buradadırsa, bəzən yarana biləcək bir çox fəsadlar, problemlər olur baş dərisində və də üzümüzdə. Onlara da toxunacaq inşallah bir neçə saniyədən sonra. Saçların müayinə müalicəsində danışaq mümkünsə. Az əvvəl bir məsələni danışdı, biz vurğuladıq ki, kişilərdə daha çox androgen, yəni öndən arxaya doğru dökülməyə başlayır. Qadınlarda isə sırf hansı ki yerdən ki tax ayrılar, həmin yer get-gedə seyrələşməyə başlayır. İlk olaraq kişilərdə, yəni bu testosteronun səviyyəsinin get-gedə qalxması, kişi hormonlarının miqdarının qalxmasına mı əlaqəlidir ki, artıq saç qabağdan arxaya doğru sürətlə tökülür? Bundan birbaşa bir vasitə təsiri var mı, yoxsa necə? Bəli, əgər androgenetik tipli saç tökülməsidirsə, burada həm testosteron hormonunun, həm də genetik amillərin rolu var. Məsələn, deyə bilərsiniz ki, bütün kişilərdə testosteron hormonunun yüksək səviyyədə olur. Nə üçün hamıda tökülmür? Bəli. Səbəb odur ki, və gəlib genetik amillərə dayanır. Əgər gendə bu varsa, bilirik ki, yeni yetməlik dövründən sonra qanımızda hormonların səviyyəsi artır və hormonlar artdığına görə də səbəb orada testosteron hormonunu dehidrotestosterona çevirən enzimin biz blokad etməliyik ki, o testosteronu dehidrotestosterona çevirməsin. Çünki saçları tökülən testosteron deyil, dehidrotestosteron hormonudur. Bu da yeni yetməlik dövründən sonra hormonlar artdığına görə və gendə genetik amillər olduğuna görə başlayır saçlarda yavaş-yavaş tökülməyə. Bu bir dəfəlik olmur. 10 illərlə, 15 illərlə davam edir və nəhayət tam dazlaşmaya ya da xud da saçlarda seyrəkləşməyə gətirib çıxardır. Sadəcə fərq odur ki, qadınlarda tam tazlaşma müşahidə olunmur, kişilərdən fərqli olaraq. Bəs bunu nə şəkildə biz bərpa edə bildik? Bəzən, məsələn, üçün müəyyən preparatlar, iynələr deyirlər ki, onları tətbiq eləməklə həmin testosteron səviyyəsini stabil saxlamaq, artmamasını təmin eləmək. Testosteron hormonunun səviyyəsində yox, enzimi blokad edən. Yəni? Enzimi, bəli, elə biz preparatlar təyin edirik ki, həmin enzimi blokad etsin ki, testosteronu dehidrotestosterona çevirməsin. Və bunu da biz təyin etməmişdən qabaq pasiyentə başa salırıq. Çünki bu bir kurs, iki kursdan olan bir prosedur deyil. Və bu birbaşa hormonlara axı təsir edir. Bunu uzun müddət, bəli, pasiyent qəbul etməlidir və bunu da biz danışıb pasiyentlə razılığa gəlməliyik. Əgər razılaşacaqsa, yəni bu ömrünün axırına qədər qəbul edəcəyi bir preparatdır. Onu kəstisə, yenidən saç tökülmə başlayacaq. Müəyyən müddəti yoxdur ki, bu müddətə qədər müalicə sonlanır. Xeyr. Çünki dərmanı kəsiləndən sonra təzdən yenə testosteron hormonunu çevirən enzim aktivləşir və yenidən saç tökülməsinə səbəb olur. Aydındır, bəs o sonradan bir problem yarada bilərmi ümumiyyətlə kişilərin özündə? Nə kimi problemlər yarada bilər? Məsələn, sonsuzluq və s. belə bir şeylər gətirib çıxara bilərmi? Bəli, gətirib çıxarda bilər, amma bu demək deyil ki, 100% pasiyentlərdə bu baş verə bilər. Hardasa 3-5% pasiyentlərdə bu baş verir. Və bunu da biz pasiyentlə danışdıqda başa salırıq. Belə bir əlamət hiss edərsə, biz həmin vaxtı dərmanı kəsirik. Mən Günel xanıma sual vermək istəyirəm. Günel xanım, gəlin biraz döyənəklərdən danışaq və yaranma səbəblərindən. Biraz izləyicilərimizi məlumatlandıraq. Biraz danışardınız bizə. Döyənək sırf dəri xəstəliklərinə aid olan bir patologiyadır. Döyənək ümumiyyətlə dərinin üst səthinin qalınlaşması deməkdir. Yəni ki, döyənək desəm ki, ən çox hər iki qəm kişidə həm qadınlarda, həm uşaqlarda olur, amma ən çox bizim qadınlarda olur. Diktaban sevən xanımlardır, sonra stiletto deyilən bir ayaqqabı növ var, onu geyinən xanımlarımızdır. Yəni ki, sıxan bir şeylər, yəni ki, sərtliyi olan, yəni ki, belə deyim, ayağımızda bizim, məsəl üçün, 26-ya qədər sümük var.
biz ayağımızı yerə basanda ayağın heç də hamısı bir yerdə yerə dəymir. Hansısa sümük birinci dəyir, o ağırlığı o sümüyü götürür üstünə. Həmin o sərt yerə dəydiyi yerdə dəri artıq özünü qoruma kimi daha çox səthi hüceyrələr artmağa başlayır. Artanda o yer sərtləşir və buna döyənək deyirlər. Yəni döyənək əmələ gəlir. Döyənəyin növləri müxtəlifdir. Var səthi döyənək, sərt döyənək, yumuşaq döyənək, toxum döyənək və bir də irsi döyənəklər olur. Düzdür, yəni ki, İrsi döyənək deyəndə hamı belə təəccüblə baxır ki, döyənəyin də irsisi olur. Olur. Ən çox uşaqlarda müşahidə olunur bu. Ona görə biz çox məlumatlı deyilik bundan. Sərt döyənək odur ki, ayağın bu, kiçik barmağının bayır tərəfində olan döyənəklərdir. Yəni ki, bunlar sərtdir. Yəni ki, adı da Celebra dura adlandırır, HD elmi dildə. Sonra yumuşaq döyənəklərimiz var, Celebra mola adlandırılır. Toxum bu yumuşaq döyənək biz necə adətən onu göbələyinə sərf salırlar. Çünki axıntısı olur onun və iki barmağın arasında olur. Ona görə çox vaxt onu göbələk sanırlar, göbələyə görə müalicə eləyirlər və deyirlər ki, bu müalicəyə tabi olmur. Yox, döyənək olur o. Çünki ətrafı qızartılı olur və biraz bərkli olur. Amma göbələkdə elə olmur. Göbələk get-gedə böyüyən sahəni tutur. Amma döyənək tutmur, böyümür. Sonra amma yaradan amillər var təbii. Ümumiyyətlə bəzən insanların döyənək olur ayağına, məsələn, xanımlarımızın özü üstünə düşmürlər, belə boş buraxmır. Nə dərəcədə düzgündür? Ümumiyyətlə müalicəsi və necə keçirilməlidir döyənəyin? Bilirsiniz necə? Müalicəsi birincisi yumşaldır. Döyənək sözü özü o deməkdir ki, sərtdir. Yəni sərtdirsə bunu yumşaltmaq lazımdır. Adətən yəni ki, gedirlər pedikür yerlərində döyənəyin üstünün üst təbəqəsini, yəni ki, səthi hüceyrələrini götürməklə döyənəyi yumuşaldırlar, sonra müxtəlif kremlərdən istifadə edirlər. Və bunu ilk öncələri. Amma ki, sizə desəm ki, bizdə klinikaya müraciət edən bir xanım 10 ilin döyənəyi ilə. Yəni ki, bu 10 il o xanım onun əziyyətini çəkib. Biz o döyənəyi təmizləyəndə... Niyə xanım özünə oyduğu da zülüm verib? Deyir, onsuz da deyir, olur da. Deyir, mən ayaqqabımı dəyişəndə təzdən olur. Bəli, itir, təzdən olur, itir də. İtmir. Sadəcə olaraq içəri keçir, onun üstünü ki, pedikürdə gedir, təmizlətdir, ona elə gəlir ki, o təmizləndir, yox, təmizlənmir. Yəni ki, daha da geri, çox çətinliklə biz o döyənəyi təmizlədik, yəni ki, götürdük, kökünü ayırdıq. Bilirsiniz necə, vaxtında eləsək daha yaxşı olur. Özü xaricdən də bir xoşa gəlməz qüsur kimi saxlayır. Çünki nə qədər dərinə getdi, o qədər dəlik böyük olur. Düzdür, iynə ilə keydib biz onu götürürük, ağrısız götürürük onu. Heç bir ağrı hiss eləmir pasiyent. Amma bu səviyyə çatdırmaq lazım deyil. Kiçik bir əməliyyatı çoxdur. Yəni ki, bir var ki, vaxtında gəlsə onu götürsək, heç bir evə də təyinat vermirik. Amma neçə illərin döyənəyini götürəndə artıq evə də təyinat veririk ki, bu proseduraları eləmək sanatsa lazımdır ki, bu bərpa olsun. Aydındır, maşallah, çox gözəl şəkildə qeyd edirsiniz də tamaşaçılarımızda, xüsusən də xanımlarımızda məlumatlandırırsınız. Əslində, təbii ki, kişilərdə də yaranan problemdir eyni zamanda. Aynen. Kişilərdə də bəzən fikir vermirlər, məsələn, ayaqqabım dəfələrlə mütəmadi altı bərk olan ayaqqabıları giydiyin zaman, ortopedik olmadığı zaman da bu problemlər ortalığa çıxır və bunda nəsər almaq lazımdır. Yerişdən də çox özür istəyirəm, yerişdən də asılıdır. Bəzən kişilərdə ən çox yeriməklə əlaqəli olur. Dabanların birinci vurma olsa? Ayaqlarının yan hissələrində yumuşaq tipli döyənək əmələ gəlir, yerişi. Yəni ki, və yaxud da ki, məsələn, oturmaq tərzində uzun müddət ayağını yanaqı qoyub oturan bəylərimizdə o hissədə döyənək əmələ gəlir. Uzunluqda. Yəni ki, döyənək əmələ gəlir orada. Bir də ki, təkcə ayağı yönəlməyək, barmaqda çoxlu qələmdən istifadə edilən insanlarda, bəlkə tələbəli vaxtı, məktəb vaxtı. Bəli, bu hissələrdə. Toxuyan xanımlarda bu hissələrdə döyənək əmələ gəlir. İdmanla məşğul olanlarda da əllərinin içi hissələrində döyənək əmələ gəlir. Maşallah, təbii ki, ayağımıza baxdığımız kimi saçımıza da baxmalıyıq. Bu da bir reallıqdır ki, saç da insanın zahiri gözəlliyini təmin edən əsas amillərdən biridir. Ümumiyyətlə, saçların müayinə və müalicəsi nə şəkildə aparılır? Bəzən bizə terapiyalar tətbiq olunur. Bunlar doğrudurmu və effekti varmı həqiqətən də? Deməli, müayinə dedikdə bilirik ki,
uğurlu müalicənin əsasını düzgün diagnostika qoyur. Bəli. Əgər diagnozu biz düzgün qoyub, saç tökülmənin tipini dəqiq müayinə etmişiksə, düzgün diagnoz qoymuşuqsa, onun müalicəsi də uğurlu alınacaqdır. Bəli, bizdə müalicə üsulları müxtəlifdir. Biz burada dermapen üsulundan, mezoterapiya üsulundan, biorevitalizasiya üsulundan, bundan başqa PRP üsullarından istifadə edirik. Baxın, ekranda göstərilir. Bunda nə kimi problem var? Bu, androgenetik tipli saç tökülməsidir və sizə deyim ki, 4 aylıq müalicə prosedurunun nəticəsində. Aha. 4 ayın müalicə prosedurunun nəticəsidir. Ümumiyyətlə, prosedur artıq yeni saçların bitməsini şahid neçə müddətdən sonra şahid ola bilərik? Bilirik ki, saçlarımızın böyümə fazası var, bir də dincəlmə fazası var. Hı-hı. Böyümə fazasında saçlar böyüməyə başlayır. Bu, 2 ildən 6 ilə qədər davam edir və müddət bitəndən sonra o dincəlmə fazasına keçir. Dincəlmə fazası da 3 aydan 4 aya qədərdir. Və biz pasiyenti müalicəyə götürəndə ona başa salırıq. 3 ay ərzində o nəticəni gözləməsin o qədər də çox. Çünki saçların çıxılması 3 aydan sonra başlayır. Artıq 4-cü ayda o saçında gözəl nəticələr əldə edə bilər. Saçların bərpa etmək metodlarından mümkünsə daha detallı şəkildə danışaq. Biz sizə dedik, ən çox istifadə edədiyimiz ilk prosedur dermapen üsuludur. Nə üçün biz ilk növbədə dermapen üsuluna üstünlük veririk? Çünki bilirik ki, canlı hüceyrələr epidermisin alt qatında yerləşir və yuxarıya doğru qalxdıqca artıq ölmüş hüceyrələrə çevrilir. Və biz də üstdən elədiyimiz hər hansı müdaxilə gedib o canlı hüceyrələrə çata bilmir. Bunun üçün biz üzdə olan, baş dərisinin üst hissəsində olan ölmüş hüceyrələri təmizləməliyik. Bunu nə şəkildə təmizləyirik? Bəli, biz dermapen üsuluna. Bəzi klinikalarda... Yəni, bu prosedur nə şəkildə aparılır? Xüsusi aparatdır. Ucunda mikro iynələr var ki, bir dəfəlik istifadə üçün nəzərdə tutulub və o saçı, deməli ki, üst təbəqəni təmizləyir. Bundan başqa, orada mikro dəliklər açır ki, o mikro dəliklər vasitəsilə də ki, mikro dəliklər vasitəsilə saçımıza lazım olan mezokokteyllər saçın canlı hüceyrələrinə gedib çatır. Müsələ xanım, bir onu qeyd etmək istəyirdim ki, indiki xanımlarımızın çoxu internetdən baxaraq saçları müxtəlif yağlar, müxtəlif belə dərmanlar deyim də, öz ev şəraitində ev üsulu ilə həll edirlər yəni bunları. Düşünürlər ki, həmən bu yağlar istifadə etsəm, saçım bərpa olunacaq. Bu nə dərəcədə düzgündür və bunların ziyanı varmı saçlar? Baxın, əgər saç tökülməsini törədən bir faktor varsa, bu faktoru biz aradan götürməsək, saçları bərpa edə bilmərik. Yağlar boşdur. Sadə. Bəli, onu istifadə, yəni Türkiyə çarələri heç vaxt inkar etmək olmaz. Yəni, əvvəldən də nənə balbalarımız, alma sirkəsidir, qatıqdır, yumurtadır bunlardan. Sarımsağı deməzdim. Siz deyim, mən bəzi şeylər deyəcəm. Çünki saçı möhkəmləndirir məncə. Bəli, istifadə ediblər. Amma bu hansı tökülmə üçündür? Fəsli tökülmələrdə. Bəli. Sonra? Həmin prosedur göstərdim. Bəli, dermapen üsuludur. Mezoterapiyadır bu. Bu, dermapen üsuludur. Bu dermapen üsuludur. Və hər hansı bir ümumiyyətə ağrı olurmu burada? Yüngül var, diskomfort hiss edirlər. Yəni, ilk növbədə bizim başladığımız bu üsuldur ki, biz yəni ölmüş hüceyrələri təmizləyək, ondan sonra prosedurlara başlayaq. Və keçid alayla həyatın dediyi sualla bağlı olaraq ki, müxtəlif Türkiyə çarələri istifadə eləmək. Bu olur, amma dediyim kimi fəsli tökülmələrdir. Bir də nə vaxt mən məsləhət görərdim? Hamiləlikdən 2-3 ay sonra görürsünüz ki, qadınlarda saç tökülməsi müşahidə olunur və bunu onlar normal qəbul edə bilmirlər. Və bəzən el arasında deyirlər ki, uşaq ananın üzünə güldü və saçı töküldü. Buna səbəb nədir? Yəni, uşaq 3 ayında gülməyə başlayır və hormonların da miqdarı doğuşdan sonra 3 ayda azalmağa başlayır. Və hormonlar azaldığına görə saçlar başlayıb tökülməyə. Və belə pasiyentlər bizə müraciət edəndə ananın süd verməsi ilə əlaqədar olaraq biz ona heç bir müalicə tədbir etmirik. Bir il gözləməyə məsləhət görürük və həmin vaxtı o Türkiyə çarələrdən yüngülvari istifadə edə bilər. Ən azından qarşısını almaq üçün. Amma hansısa bir faktor varsa, hansısa bir səbəb varsa, biz ilk növbədə o səbəbi aradan qaldırmalıyıq. Çünki diffuz tökülmədən, indi androgenetik tipli saç tökülməsini biz danışdıq, amma diffuz tipli saç tökülməsində artıq səbəblər müxtəlifdir. Bu, uzun müddət pəhriz saxlanmış xanımlarda, qeyri-düzgün... Qurt xəstəliklərində. Bəli, qurt xəstəliklərində, qalxanvari, bəzi xəstəliklərində, yumurtalı polikistozlarında, anemiyalarda, dəmir defisti anemiyalarda, əgər bu faktorlar aradan qalxmayıbsa,
Saç tökülməsini necə dayandırmaq olar? Bəli, əsas problemi tapıb, problemi yerində həll etmək lazımdır. Əlbəttə, ona görə də daxildən də müalicə pasiyent bizə müraciət eləyəndə biz ondan tam anamnez toplayırıq. Onun səbəbini aydınlaşdırırıq və əgər endokrinoloji bir prosesi varsa, bir xəstəliyi varsa, biz ona sırf özümüz müalicə etmirik. Hər hansı bir endokrinoloqa yönəldirsiniz. Doktor, çox gözəl məsələni vurguladınız. Mən bir məsələyə də toxunmaq istəyirəm. Məsələn, şun, illər əvvəl mən nə istifadə edirdim? Ütrə saçımın dibindən ülgüclə götürsüdürürdüm tərtəmiz, ya sarımsağı istifadə edirdim. İnanın, heç bir nəticə falan vermirdi. Və bilirsiniz, saç sarımsağı çox istifadə etdikdə saç dərisini aşağıya doğru çökməyə başlayır. Üst hissəsini yiyir. Yandırır eyni zamanda, dəhşət dərəcədə. Bilməyən üsullardan istifadə etmək. Peeling eləmişsiniz bir Bəli. Və indi hal-hazırda təbii ki, bir çox metodlar, bir çox üsullar var. Onlardan da istifadə edirlər öz yerində. Və bəzi şampunlar var. Mən bir məsələyə də toxunum həyat. Apteklərdə satılır. Sarımsaqlı şampunlar, məsələn, müxtəlif dəyərdə olan preparatlar sındırdın, uşağını başına tökdün, neynədin, saçda masaj elədin. Mən onların hamısını istifadə edəndən sonra saçım o qədər sürətlə tökülməyə başladı. O qədər sürətlə tökülməyə dəhşət dərəcədə. Yəni insan saçının yanında qorxu bir dəqiqə başında tik qalmayacaq ümumiyyətlə. Həmin o preparatların istifadəsinə də bir vacib olan ki, yəni həkim məsləhəti olmadan istər o həmin o sarımsaqlı şampunlar olsun, müəyyən yandırıcı vasitələr olsun ki, sanki bu saçı dibini qıcıqlandırır və daha effektiv nəticə almaq olacaq. Müəyyən o preparatları qəbul etməklə saça yer etməklə göz saç daha da gözəlləşəcək, amma onun əks təsirləri mən hamısını özüm universitet illərindən bəri görə-görə gəlmişəm. Burdan necə olmalıdır pasiyent ümumiyyətlə? Hər hansı bir insanın reaksiyası? Biz, deməli, pasiyentləri müayinə etdikdən sonra saçın dibinə baxırıq. Məsələn, var quru sebariya, var yağlı sebariya. Bəli. Sebariya saç yağlanması deməkdir. Əgər yağlı sebariyadırsa, bəli, biz buna qarşı müəyyən şampunlar müalicə ilə eyni vaxtda təyin edirik. Eyni ilə quru sebariyada. Amma öz başına, deyim sizə, apteklərdən ya da alınan marketlərdən alınan sarımsaqlı şampunların demək olar ki, heç bir effekti yoxdur. Və müxtəlif preparatların. Əlbəttə, preparatların da. Biz preparatlar deyəndə ki, kompleks müalicə yazırıq. Əgər pasiyentdə uzun müddətli balanslaşdırılmamış bir qidalanma varsa, onda əlbəttə fermentlərin, mikroelementlərin, vitaminlərin çatmamazlığı müşahidə olunur. Və bunu bərpa etmək üçün biz müəyyən sinkdir, seleniumdur, biotin tərkibli kompleks vitaminlər təyin edirik pasiyentlərə müalicə ilə bir yerdə. Məsələn, hətta genə gerçək yağları falan deyirlər ki, yolları istifadə edilmək. Qəribə bir şeydir ki, həyat mən razı olarsam mənlə yoxsa yox, o yağları istifadə edinsə ama normalda olan o saçların da tökülməyə başlayır. Nəyə görə? Çünki elə bir saçın dibi daha da yağlanır və artı başlayır saç tökülməyə. Yağlı saçlarda da saç tökülmə daha çox müşahidə olunur. Bu da saç tökülmənin bir səbəbidir. Günay xanım, bəs bir də bir şey vurdum. Buyurun, buyurun. İndi Müsailə xanım, yəqin ki, bizim pasiyentlərimizdə saç tökülməni dediniz ki, yuram daha da tökülür. Pasiyentlərimizin saç müalicəsindən sonra bizə ilk qorxduğu, müraciət elədiyi bir söz var ki, doktor, mən başlamışam müalicə eləməyə. Müsailə xan bununla çox tez-tez rastlaşır. Müalicə eləməyə, əksinə mən müalicə ərəfəsində bütün başımda tük var idisə, hamısı da tökülür. Hətta elə bir halımız olur ki, pasiyent bizə şəkil atıb, o ucunda saçını göstərir ki, mən müalicədən sonra məndə bu qədər saç çıxıb başım, heç əvvəl bu qədər çıxmırdı saç. Müsailə xan, bəlkə o barədə məlumat verəsiz ki, niyə belə olur? Müalicəyə biz başlayanda saçlarda sürətli şəkildə tökülmə müşahidə olunur. Buna səbəb nədir? Bayaq vurğuladığım kimi saçların dincəlmə fazası var ki, 3-4 ay olur. Və bu bizim başımızda olan 10% saçlar dincəlmə fazasındadır. Yarı ölü hücrələr. Bəli, ölü hücrələr qurumuşdur. Müalicə ərəfəsində başlayır tökülməyə. Və biz müalicəyə başlayanda bəli, o qurumuş saçlar deyək. Elə bir quru otu fikirləşin. Quruyub sadəcə çıxa bilmir orada. Bəli. Biz müalicəyə başlayan kimi o dincəlmə fazasında olan bütün saçlar tökülməyə başlayır. İnkişaf edə bilir, qalır saçlar. Onsuz da tökülməlidir onlar. Bəli, onsuz tökülməlidir. Sadəcə müəyyən, elə bir ki, aylarla tökülür. 3 aya, 4 aya, 5 aya. Amma müalicə başlayan kimi bir dəfəlik tökülür. Tökülür, sonra keçir, artıq oyanır.
boyanma fazasına. Hı. Boyanma fazasında da yeni folikullar əmələ gəlir və yeni saçlar çıxır. Ya pasiyentlər qorxmasınlar da, müalicə ərfəsində saç dökülürsə, bu demək deyil, müalicə düşmədi ona. Yox, döküləsi saç idi, sadəcə o müalicə ərfəsində sürətləndirir. Bəli, yeni saçlar yəni, çıxmağına kömək edir. Başqa pasiyentlər yəni bunu diqqətlə dinləsinlər. Diqqətlə, bəli, bu normal bir şeydir. Normal, normal bir haldır. Yəni onsuz həmin o saç döküləcəkdir, sadəcə biz bunu indidən saç dökülük geçsin ki, növbətəmi daha yaxın zamanda daha yaxşısı çıxsın. Bu, təbii ki, bütün bu prosedurlar bununla görədir. Və biz əlbəttə ki, söhbətimizi davam edəcəyik. Mən evimizə keçmək istəyərdim, Azər. Əziz izləyicilərimiz, bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, evimizdə endirimlər var. Bugün son gündür. Gedin endirimlərdən yararlanın. Çünki evimizdə, evinizə aid müxtəlif növ aksesuarlar, məişət əşyaları və ağacdan hazırlanan mebillər var. Evimizə gözəl zövq, rəng qatacaq və eksotik mebillərimiz də var evimizdə. Öz zövqünüzə uyğun bütün ev aksesuarlarını evimizdə tapa bilərsiniz. Tezən oyan. Salam, bugün mən yenidən evimiz mağazasındayam və bu dəfə məişət texnikanı seçməyə gəlmişəm. Deyirlər ki, yeni brendlər gəlib və gəlin bütün çeşidlə yaxından tanış olaq. Oktyabrda evimizdə bütün mallara 20% endirim olacaq. Mən yeni kredit rəsmiləşdirmək istəyərdim. Zəhmət olmasa şərtləri mənə bir də təkrarlaya bilərsiniz? Şərtlərimiz bundan ibarətdir. Tək şəxsiyyət vəsiqəsilə, zaminsiz, ilkin ödənişsiz, iş yerindən arayışsız, komissiyasız müraciət edə bilərsiniz və artıq 30 aya yox, 36 aya dək kreditə müraciət edib götürə bilərsiniz. Qeydiyyat fərqi yoxdur. Rayon və yaxud da ki, Bakı. Əla, onda gəlin müqaviləni bağlayaq. Tam zəhmət olmasa müqaviləni imzalayın. Buyurun xanım, yaxınlaşıb kasadan məhsullarınızı götürə bilərsiniz. Xeyirli olsun. Evimiz Tezən Oyan. Bəli, tezən oynanlar. Bir daha sabahınız xeyirli olsun. Bir daha tamaşaçılarımızın diqqətinə çatdırmaq istəyirik ki, qonağımız Akademiya Estetik Klinikasının baş həkimi dermatokosmetoloq Günay xanım Qorçiyeva və həkim kosmetoloq trixoloq doktor Vüsalə xanım Atakişiyevadır. Və biz danışırıq. Və Günay xanımla danışaq biraz. Günay xanım, gəlin biraz insan bədənində, üzündə və yaxud boyun nahiyələrində olan artıq ətlərdən danışaq və bunların müalicəsindən. Papilomalardan. Papilomalardan, bəli. Bəli, çox gözəl vurğuladınız. Elmi adı papilomalardır bunlar. Papilomalar yastı olur, sivri uclu olur papilomalar. Bədənin müxtəlif nahiyələrində olur, amma adətən ən çox boyun nahiyəsində, üz nahiyəsində, qol altı nahiyədə olur. Niyə məsələn nahiyədə? Bilirsiniz, papiloma əmələ gəlir, bu immunitetin, yəni papiloma virus hamımızda var. Amma immunitet aşağı düşəndə, hər hansı bir antibiotik, kəskin antibiotik müalicəsi qəbul eləyiriksə və yaxud da ki, əməliyyatdan gəlmişiksə, yəni ki, orqanizmə stres faktoru olandan sonra bəzi xanımlarda, bəylərdə papilom törəmələr əmələ gəlir. Hamısında əmələ gəlmək şərt deyil, bəzilərində əmələ gəlir. Nəyə görə o nahiyələrdə olur? Sürtünmə nahiyəsidir. Boyundur, boyun bağı taxırıq. Göz ətrafıdır, əlimizlə həmişə oynadırıq, gözümüzü eləyirik. Qol altıdır, tərləyirik, sürtünmədir, paltarlandır. Yəni, ən çox bu nahiyyədə olur. Həm də ki, nəyə görə daha çox fikir verdisə, elə bir ki, yuxarıya doğru. Bəli. Yəni ki, çox nadir hallarda olar ki, kimisə ayağında papiloma olsun. Yox, elə bir nahiyyələrdə papiloma olur. Yəni, sinə nahiyyəsindən yuxarıya gedir. Həm də ki, belə bir... Bu elmdə təsdiqlənməyib, amma ki, yəni ki, görürük də, fakt kimi görürük ki, papiloma yuxarıya doğru artımla müşahidə olunur. Əgər bir xanımda, məsəl üçün, gözünün altında papiloma ilə müraciət edirsə, gəlir, mən həmişə həmin pasiyenti mütləq müayinə eləməliyəm, yəni ki, soyundurub müayinə eləməliyəm ki, bu ana papiloma haradasa var ki, bu, yəni, balalıyır, törəyir. Çox alır, bəli. Göbələkin. Belə deyə bilərdin nisbətən. Hə, loru dildə desə, hə, artır. Göbələk sadəcə olaraq, yəni ki, istiqaməti gedə-gedə artırsa, bu yox, bu, məsəl üçün, qolumun altında varsa, gəlir, üz gözümün qırağında çıxır. Yəni ki, məsafəsi artıq ola bilər. Bəs onun yaratdığı başqa bir problemlər ola bilərmi papilomaların? Yəni, estetik tərəfini qoyduq kənara.
bədən təbii ki bir virusdur da bu düzdür. Yox, ancaq immunitet aşağı düşərsə, yəni ki papilloma virus baş qaldırır. Aradan qaldırma metodları proseduru nə şəkildədir? Bunu ən çox elektrokoqulyasiya ilə götürmək olur. Azanapen aparkriopen aparatı deyilən bir şey var. Onun götürür. Prosta fərq qoymaq lazımdır. Əgər məsələn mən üzdə danışdımsa, üzdə çox nadir hallarda yastı papillomalar olur. Ən çox olur sivri uclu papillomalar. Sivri uclu papillomaları götürmək üçün elektrokoqulyasiya ilə daha rahat götürmək olur. Sadəcə diqqət yetirmək lazımdır. Çox dərin, normal, sağlam hissəsinə dəyməmək ki, sonra çapıq izi qoymayasan. Amma bununla da yanaşı kökünü götürə biləsən. Yəni ki, çox biraz səliqəli iş tələb eləyir. Ən çox da üz nahiyəsində. Ən çox narahatçılıq törədən təbii ki, o gözlüklər, gözlüklər məsəl üçün boyun nahiyəsində var. Deyir, götürərəm, götürərəm, götürərəm. Axır bir də gəlir müraciət eləyir ki, kiprik arasına düşüb. Bunu götürmək həm həkim üçün çox əziyyətlidir, həm pasiyent üçün də o da pisdir ki, həmin yerdə götürüləndə artıq oradan kiprik çıxmır. Yəni artıq çıxmır. Bir tərəfdə yaransa papilloma onun üzərinə mütləq bilmək lazımdır. Bəli, çünki yayılır. Bəli. İnsan onu hiss etmədən yayılır. Yəni ki, göz altında gəlib bir-iki papillomanı götürəndə pasiyent heç onun fərqinə varmayıb, müayinə eləyəndə görür, qolunun altında əməli başda iri ölçülü papilloma var imiş. Yəni ki, bu onun ana papillomasıdır ki, yayılıb. Nə kimi problemlər yarada bilir eyni zamanda papillomalar orqanizmdə? Mən həmişə pasiyentə deyirəm ki, ən çox boyun nahiyəsində olanda xanımlar, bəli, cep taxırlar, boyun bağı taxırlar. Sonra bəylərimiz saç düzənliyini eləyəndə, bəli, yəni ki, ülgücüdən istifadə bəli, edirlər. Bəli. Travma olunur. Siz bilirsiniz ki, papilloma xoş xəstəli bir törəmədir. Bir xoş xəstəli törəməni daim travma yetirəndə o bəd xəstəliyə çevrilə bilir. Mən qorxutmuram, yəni demirəm. Amma diqqətli olmaq lazımdır, yəni bu bir reallıqdır. Yəni bu qədər kör-köranə yanaşmaq lazım deyil bu. Yəni ki, deyirlər, hə olub da, var idi, mənim anamda da var idi, nənəmdə də var idi. Yəni ki, kör-köranə yanaşmaq lazım deyil. Ehtiyat iqidinin yarışığıdır. Bəli, ən çox baş nahiyəsində olan papilomaları diqqət yetirmək lazımdır. Və Vüsalə xanım, ümumiyyətlə xanımlarımız və bəylərimiz saç tökülməsə də olar, profilaktikaya gəlməlidirlər və neçə müddətdən sonra, neçə ay, 6 aydan bir mi və yaxud vacibdir mi bu? Bəli, biz müalicə prosedurunu qurtardıqdan 3 aylıq müalicə prosedurumuz qurtarandan sonra pasiyentlərimizə hökmən bildiririk ki, ondan sonra ayda bir dəfə, 3 ay ərzində gəlsinlər, müayinədən keçsinlər və lazımdırsa prosedurunu yerinə yetirsinlər. Sonradan 3 aydan bir, sonradan isə 6 aydan bir. Yəni bu şərtlə əsas da şudur ki, Günay xanım sizdən mənə razı olarsınız ki, bəzən biz hələ bir vəziyyətə düşürük ki, artıq son anda həkimə müraciət edirəm, amma xəstələnməmiş həkimə müraciət etmək lazımdır ki, ümumiyyətlə mən baxım ki, mənim orqanizmimdə hər bir şey normaldır, məşə, ən azından 6 aydan bir insan bir çekapdan keçməlidir ki, görüm orqanizmimin bu 6 ay ərzində nə dəyişikliyi baş verir, nə var, nə yox. Ən azından bir üzidən keçmək olar ki, daxili orqanların vəziyyəti görüm nə yerdədir, qaraciyərdə bir piylənmə varmı ki, bu piylənmə gələcəkdə çox təəssüf ki, sirroza qədər gətirir, aparıb çıxara bilir, bir çox problemlərə, fəsadlara qədər Bir Vüsalə xanıma axırıncı sualımı vermək istərdim. Ümumiyyətlə, biz saçımıza necə düzgün yəni saç şampunu seçməliyik? Yəni necə bilməliyik ki, bizim bu saç tipimizə düşəcək və yaxud düşməyəcək? Paltar sabununa yəni necə seçməliyik? Saçın tipinə uyğun seçilməlidir. Əgər yağlı saçdırsa, yağlı saça qarşı şampun quru sebariyyədirsə, yəni quru saçdırsa və kəpəklənməsi varsa, burada artıq biz ad çəkmək istəmirəm, müəyyən tərkibli şampunlar təyin məsələn? Məsələn, sink tərkibli, selenium, sulfit tərkibli şampunlar təyin edirik pasiyentlərə. Bir də yaxşı olar ki, düzgün qidalanma. Yəni, orqanizmin sağlamlığı üçün, bəli, orqanizmin sağlamlığı üçün lazım olan bütün məsləhətlər saçlar üçün də keçərlidir. Yəni, sağlam qidalanırıqsa, sağlam həyat şəraiti yaşayırıqsa, saçlarımız daha gözəl olacaq. Və son olaraq bir məsələ də qeyd edirik, başda müəyyən səpkilər yaranır bəzən görsən ki, insanda. Ki, o səpkilər tükənmək, bitmək bilmir də. Bir tərəfdə yaranır, bir tərəf müəyyən qidalanır. Məsələn, xalım oğlunda var idi. Bir tərəfində səpkiləri düzəldirdi, bərpa eləyirdi, müəyyən mazlar, kremlər, oyan buyan, sonra təzən yaranır başqa tərəfdə. Oradan keçir çənəyə, oradan keçir saçın müəyyən bir nahiyəsindən.
Bu səpkilər nədir? Biz siz nə ilə əlaqəlidir? Bu Düsalə xanım da vurğuladı. Bu yağlı sebareyadır. Dəxli yoxdur. Bu üzün yağlanmasıdır. Pil vəzlərinin daha da genişlənmə ifrazının daha da sürətlənməsidir və yaxud da ki saçın. Yəni ki bu dəri yəni birbaşa gedir. Yəni ki sadəcə olaraq balans fərqi var, pH fərqi var. Amma bu dəri dəridir. Yəni ki saç sebareya yağlıdırsa, yağlı sebareyadırsa, təbii ki o nə deməkdir? Pir vəzlərinin ifrazı artır, sürətlənir. Bəli. Həm də ki saç nəyə görə ən çox səpki orada gəlir? Mən yenə də vurğulayıram. Saçın kökü heç də həmişə təmiz deyil. Bəli. Tərləmədir, havanın yəni ki tüstüsüdür, çirkidir. Bunlar hamısı artacaq əlbəttə artır. Bunun müalicə, yəni ki saça aidiyyatı yox, bu birbaşa yağlı sebareyanın müalicəsidir. Yəni ki yağlı sebare müalicə olmalıdır. Günə xanım, Müsali xanım, hər kəsə təşəkkürümüzü bildiririk ki, bugün dəvətimizi qəbul elədiniz, gəldiniz və dəyərli tamaşaçılarımız, yavaş-yavaş artıq proqramımızı yekunlaşdırır. Bir daha tamaşaçıların diqqətini çatdırır ki, qonaqlarımız Akademiya Estet Klinikasının baş həkimi, dermatokosmetoloq Günə xanım Qorçiyeva və həkim kosmetoloq, dirxoloq doktor Müsali xanım Atakişiyeva idi. Belə, bugünkü günümüzü də yekunlaşdırır və mən son olaraq təşəkkürümü bildirmək istəyirəm. Park Bulvarının 2-ci mərtəbəsində yerləşən Pierre Cardin mağazasına. Yəqin ki, siz də çox bəyənirsiniz mənim geyimlərimi, həyat tərzimi deyil ki, olduqca gözəl geyimlər geyinirsəm və hal-hazırda diqqətinizə çatdırmaq istəyirəm ki, Pierre Cardin mağazasında, Park Bulvarının 2-ci mərtəbəsində yerləşən Pierre Cardin mağazasında 30% endirimlər var. Düşünmüyün ki, ayda Pierre Cardin-dən azər geyinir, buradakı qiymətlər və s. daxili yox, narahat olmayın. 30% endirim var və üstəgər əlavə 5% də endirim qazanmaq şansınız, imkanınız da var. Ümumi şəkildə 35%. Saçma görə isə HDC Bakuya, Kamil Boza və Usta Eminə dərin minnətdarlığımı bildirirəm. Və mən də öz geyimimə görə Las Vegas mağazasına dərin təşəkkürümü bildirirəm. Xanımlarımız, əgər siz də gözəl görsənmək istəyirsinizsə, mütləq və mütləq Las Vegas mağazasına üz tutun. Çünki burada sizin zövqünüzə oxşayan hər bir geyim tapa biləcəksiniz. Təşəkkürlər. Çünki bu paltarı mən seçmişəm. Bəli, Azər seçib. Təşəkkürümüzü bildiririk dəyərli tamaşaçılarımız və Nərminə də minnətdarlığımızı bildiririk. Nərminin ifası ilə də bugünkü proqramımızı yekunlaşdırırıq. I guess you wonder where I've been. To search to find the love within. I came back to let you know. Got a thing for you, and I can't let it go. My friends wonder what is wrong with me. Wrong with me, well, I'm in a day. From your love, you see, I came back to let you know. Got a thing for you, and I can't let it go. People go around the world for love, they may never find a dreamer. What you won't do, do for love. You tried everything, but you don't give up. In my world, only you. Oh, made me do for love what I wanna do. My friends wonder what is wrong with me, wrong with me. Well, I'm in a daze from your love, you see. To let you know, I got a thing for you, and I can't let it go. People go around the world for love, they may never find their dream of. What you won't do, do for love. You try everything, but you don't give up. In my world, only you. Made me do for love what I wanna do. Made me do for love what I wanna do. Made me do for love what I wanna do. Made me do for love what I wanna do.
ba-da-ba-ba-ba.